Salam değerli hörmətlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən siyasi bloger Qadir Türkoğlu sizlərlə canlı yayımdayam. Vay, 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 vay başımıza gələnlər. Vay başımıza gələnlər. Separatçı rejim qərar dəyişdirdi. Vay, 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 vay. Separatçı rejim qərar dəyişdirdi. Onlar artıq Qarabağa gəlirlər. İlham Əliyev onları Qarabağa gətirir. Deyəcəksiniz, niyə İlham Əliyev gətirir? Niyə? Adam ağzından quş tutsa, quş şey tutsa, deyəcəklər, Türklərdə belə bir misal vardı. Adam ağzından quş tutsa, deyəcəklər ki, bəs, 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 bəs. Bu yenə də necə deyərlər, özünü sevdirə bilmir. Əziz vətənlərim, dəli, hamısını aydınlıq gətirəcək, narahat olmayın. Yanvarın birindən separatçı rejimin artıq o Qarabağın hökumətini ləğv eləmişdik, nə bilim, nəmişdik, nə bilim, quraqlıq, nəmişdik, demişdik. Qabil demişdi ki, ay millət, ay İlham Əliyev, Allah buna lənət eləsin. O separatçı rejim də qayıdacaq. Hamısı, baxın, nə, elə bil ki, İlham Əliyevin reytingi qalxan tempdə qaldırdılar ki, savaşa soxsunlar Zəngəzura. İndi alınmadı, Paşinyanı dəyişdirsinlər. İndi alınmadı, eləmi? Enən tempdə gedəcək. Separatçı rejim yanvarın birindən bax, bir neçə gündən sonra artıq fəaliyyətini bərpa eləyir. Yaxşı, sual ortaya çıxır, ay, başınıza dönüm sizin, sual ortaya çıxır. Ay, İlham Əliyevin 56 maddəlik ən güclü müttəfiqi kim idi? Hətta Lukaşenkodan da güclü müttəfiqi kim idi? İlham Əliyev idi. Elə deyilmi? Elə. Ay, bəs Rusiya bu boyda həngamənin içində ən çox dəstəklədiyi kim idi? İlham Əliyev. Ay, bəs İlham Əliyevin kim dəstəklədiyi kim idi? Vladimir Putin. Elə deyilmi? Bəs separatçı rejimə qarşı olan Paşinyan, separatçı rejimin arxasında kimlər dururdu? Rusiya dururdu. Rusiya öldürdü İlhamı qaldırmaq üçün. İndi Rusiya dirildir. Elə deyilmi? Zəki bəy, qoşum söhbəti hələ təzdən başlayacağım. Zəki bəy, qoşum hələ. Qoy hələ Zəki bəyə qoşum. Zəki bəyə qoşum. Ay qardaş, deyir, şey üstündə otur. Nə bilim. Ha, Zəki bəy haradadır? Aha, Zəki bəy. Ay Zəki bəy, salam əleyküm. Ay gözəl insan, gözəl qardaş. Allah razı olsun, otur, Allah saxlasın. Zəki bəy, deyir İlhamın mıxının üstündə otur. Kimin mıxının üstündə otur? Əzübillah, mənə şeytan rəhim. Sən Allah bu. Ağsaqqalsız yerdə oturma deyir. Vallahi billahi, mehriban üstündə otur. Nə qaysa ki, ağsaqqalsız yerdə otur. Onu ben ancaq ağsaqqal, and olsun Allah, Allah rəhmət eləsin. Qoşumda tavariş kişi var idi, adı tavariş idi. Ha. Tavariş kişinin dizinin dibində toçunu, indi olmasın. Toçunu, başına belə yastı papa qoydu, Zəki bəyə oxşuyurdu. Otururdum dizinin dibində, saatlarla danışırdı. Ay, beş açılarla belə attı. Burada bəylər belliyirdi, dədəm bunu danışırdı. Babam, mən indiki adamlar ağsaqqaldan məzələnir. Nəsə, Zəki bəy, söz sizdə, siz salam, mələk eləyək. Sağ ol, Allah razı olsun. Əlbət ki, Allah bütün müzakirə edənlərin Allahın nəzəri olsun başlarının üstündə. Həqiqətən mən hər dəfə biz bu sözü deyirik. Həqiqətən ən çətin müzakirədir bu. Həqiqətən və bir günləri 2003-cü ildən indiyənəcən olan nümayişdən bir nəzər sal ki, nə qədər müzakirə edənləri döyüb sındırıblar. Nə qədərləri dünyasını dəyişib. Allah onları rəhmət eləsin. Və nə qədərində çalışırlar bir günləri həmin o vəziyyətə salmağa. Ona görə də biz bütün mücadilə edənlərə, bizlə bərabər olanlara deyirik ki, haqqı ədaləti deyənlərin yanında olun, yalan sözlərə uymayın, yüngül çağırışlara uymayın. Moderatorlara da təşəkkür edirik burdan. Sağ olsun, Allah razı olsun ki, trolları qoymurlar ki, burada kefləri istədiklərini yazsınlar. Buyur qabir, buyur Allah sağ ol. Dəyərli vətənim, dəyərli soydaşlarım, dünən bilirsiniz debat idi. Nə idi o adamın adı da yadımdan çıxdı. Bilmirəm, qoca kişi var bir dənə açqırı, qara açqırı da vurur, elə bir gözünə gün düşəcək zalım oğlu zalımın. Nəysə adına bir cürə deyirlər. Beydulla mana. Şeydulla, hə. Nə tər adam olub o Şeydulla, Beydulla? Yox, mən sənə açıq sənə deyim ki,
Yani geri adam hakkına diye de deyir, İmam Hüseyin yanında Yezid için de yanarlardı. Yani her tarafı yan danışa. Beydullah Bey siyasetçi deyil. Özü defalarla mı edilir? Mən siyasetçi deyiləm. Mən gördüyümü deyirəm. Ama ki orada Osman Qızı kanalında çıxıb, mesela mən orada altta rəy yazdım. Belə bir rəy yazdım ki, bu debat aksaqqal, səbirli bir insanla hayasız, hayasız, yani səbirsiz, böyük qanmayan arasında gedər debatdır. Mən belə bir rəy yazdım bu altında. Həqiqətən də çoxları da bəyəndi onu. Yani ki, çünki ən əvvəl orada o gərək həm Sevinç xanıma hörmət saxlayardı, o hayasızlığı eləyərdi. İnandırım səni, sən Allah qabil, Allah keçsin günahına sən də bak, heç Fransanın faşələri belə hayasızlığı eləmir. Açıq sənə deyirəm. Bizi topa tutar, elə çox üzərinə getməyə. Yox, söz yox. Yox, getmirəm. Məsələn, xalq cəbhəsində qınamağımız, bu xalq cəbhəsinə ləkə atmağımız anlamına gəlmir. Biz xalq cəbhəsinə nəfəs alırıq. Zəki bəy də sevir. Mən daha çox sevirəm. Mən həqiqətən xalq cəbhəsinin çəkdiyi zəhmət, əzab, əziyyət, o təqiblərə qalması, o zülümlərə aparıb döylmələri, ailələrinin dağılması. Bax da biz danışırıq da hər dəfədə. Mən təqqir eləmirəm, mən tənqid eləyirəm. Lazım olan kim ki özü. Yəni sən cavan adamsan, diplomatsan, siyasət aparsan. Sənə bütün Avropada, bütün Azərbaycanda, bütün Rusiyada olanlar baxır. Sən nə Sevinç xanıma hörmət elədin, nə aqsaqqala hörmət elədin. Sən yumuşaq formada o siyasəti apara bilərdin, insanı cəhətdən başa sala bilərdin ki, Beydullah bəy, bizi düzgün başa düşürəm, bizim tutduğumuz mövqey budur da. İndi sən disəndə, deməsəndə, biz bunu bacarırıq, bundan başqa bacarmırıq. İçimizdə bacaranlar var. Hücum eləyirlər, yürüş eləyirlər, onlar da tutub görürsən də nə günə qoyurlar. Yəni bu yumuşaq formada sən başa sala bilərdin. Ta durub şüvən qopardın, tumanı başa çəkməyin, eyibdir. Açığı eyibdir. Deməli, Zəki bəy, orada mən çox şeylər danışdı, yəni mən onlara münasibət. Zaten çox şey danışmadı, ancaq bir-birini yedilər bu. Sadəcə, o daha Şeydullah deməyəcəm, Beydullah deyəcəm. Deməli, Zəki bəy deyirsə ki, səbirli adamdır, özü də belə deyir, bacardığını deyir, bacardığını eləyir. Ona görə hörmət eləmək lazımdır, Beydullah mənimlə. O ilhamı necə tənqid eləyir, onu bir sən qulaq asasan. Allah canını sağ eləsin, Beydullah müəllimə. Yəni, mən son zamanlarda tanımışam onu, belə ki, qəşətə çıxışlarından deyirlər, söylüyürlər mənə. Və salam, bilirsiniz nətə, söz naçıbı nətədir? Birbaşa yüklənmək istəmirəm də, mıs-mıs eləyincə Mustafasını deyim də, biləsiniz ki, birbaşa Fuadın belinə yüklənmək istəmirəm. Birinci bu tərəfdə qınamaq istəyirəm, amma qınamağa da bir şey tapa bilmirəm. Bilmirəm nə tərqiniyim ki, deməsinlər ki, balansda danışmır. Amma bu tərəfdə qınamalı bir şey yoxdur axı, hər nəysə. Deməli, deyiləmədən dəyəsə odaşan, baxdım, düzdür, Zəki bəy, düz. Əvvəldən axıra kim baxdım, bu cür. Əvvəldən axıra kim baxdım. Amma and olsun Allaha, Fuad Qəhrəmanlı uzun illərdir dediyi sözləri deyir, uzun illərdir danışdığı tezisdən danışır. Həbsdə yatmışam, tutulmuşam, asılmışam, kəsilmişəm. Bir fikir qaldırmıyorsan, nə bilim, bellədir, 10 dənə siyasi məhbusumuz var, nə bilim, türmədə. Niyə azdı? Bu arada xalq cəbhəsindən həmişə 50 nəfər, 40 nəfər olurdu. Niyə azaldı? Nəysə, uzun sözün qısası. Biz maksimum bacarırıq, maksimum dərəcədə eləyirik, maksimum. Da bundan o tərəf eləmək mümkün deyil ki, onu biz eləyirik. Ağla gəlməyən dərəcədə biz, qardaş, boş-boş danışma, nə danışsa, nə sənə. Sən bizim efirə də qoşulanda da belə edir. Dayanmadan, nə danışsan, sən ağlına gələn danışsan. Deyil əmətənə, mən bugün ona bir şey paylaşdım. Sadəcə, mən orada əsas maraqlı nə idi mənə? Ən maraqlı nə? Axırda sual verdi ki, Osman qızı sual verdi ki, arxivlər açılsın mı? Arxivlər. Açılsın ya açılmasın. Mən başa düşmürəm. Bu arada bilmirəm nə billahdırsa, qardaş. Əli Kərimli əvvəllər Osman qızı nə danışırdı, nə paylaşırdı, heç kimin vecinə deyildi. Ya Turan nə deyirdi, heç kimin vecinə deyildi. Ya Qabil nə deyirdi, heç kimin vecinə deyildi. Baş uza dönüm. Tənqid eləyirlər də, təhqir eləmirlər ki.
tənqid eləyirlər. İndi təsəvvür eləyin ki, Əli Kərimliyə qədər Osman qızına gah çıxış eləyir, cavab verir, gah ora adam göndərir, gah özü danışır, gah paylaşım eləyir. Allah Allah Allah. Bu seçim ərəfəsində zaten seçimə getmirsiniz. Bu qondarma seçimə etiraz eləməkdən başqa hər şey eləyirsiniz, maşallah. Və axırıncı sual mənə çox maraqlı idi. Osman qızı sual verdi. Birisi də mən Osman qızı, bəziləri deyir Qabil Osman qızı darqalıyır. Mən Osman qızı ilə dalaşmışam, 2 ildir də danışmırıq bir-birimizlə. Amma baxıram, adam düz deyir də. Ola bilər, hə, kəsmə tezis, Əli bəy orada müəyyən nəsə deyirdi. Ola bilər, orada Osman qızı nəsə eləyibdi, ola bilər, mən demirəm. Ancaq mən Osman qızını 2 ildir danışdırmıram, Tural Sadıqlı ilə də 3 gün bir-birimizi qırdıq bu efirdə. Yəni problem yox deyil mi? Olmalıdır. Bu sabah mən hökumət başına gələndə də orada diskusiyalar olacaq. Diskusiya Avropada elədir, demokratik ölkələrdə elədir. İlham Əliyev desə ki, ay deputatlar, nazirlər, arın görüm kimin götü yekədi, kimin arvadının, qızının, gəlininin götü yekədi. Bütün nazirlər, deputatlar arvadını soyundurub gətirib İlhamın qabağında dombaldaşaq. Desə ki, İlham Əliyev qatıq qaradır, hamı deyəcək qatıq qaradır. Belə olmamalıdır ki. Getdi. Fuad Qəhrəmanlının ən zəhləm getdiyi xüsusiyyətlərindən biri. Bax, onu burada mənə də dedi, orada Beydulluya da dedi və hər kəsə deyir. Mən görmüşəm, Fuad Qəhrəmanlı bütün debatlarında belə bir axmaq tezisdən istifadə edir. Axmaq tezisdən. Öyrənmək pis şeydir, öyle öyrənsin. Ged öyrən gəl, ged oxu. Güya ki, adam oxuyubdur. Qarşıma çıxsa, 2 dənə sual versəm, xırtdıya-xırtdıya qalacaq. Deyir, ged oxu. Sən o qədər ağıllısan. Ha, Fuad Qəhrəmanlı. Və belə bir status paylaşdım və nəyə görə paylaşdım? Fuad Qəhrəmanlı dedi ki, Fuad Qəhrəmanlı dedi ki, dedi ki, Osman qızının sualına cavab olaraq dedi, ha, Osman qızı dedi ki, bəs arxivlər açılacaq mı? Fuad Qəhrəmanlı hətta Əli bəyin də fikri mənim fikrimdir deyərək, Əli Kərimi də o fikirdədir deyərək, biz hökumətə gəlsək, son 30 ilin arxivi açılacaq və diri olan adamlar üçün açılacaq. Son 30 ilin arxivi açılacaq və diri adamlar üçün, yəni ölən adamlar üçün yox, həyatda olan adamlar üçün açılacaq. Və dəyərlən vətənlərim, dalınla nə dedi? Bəhanə gətirdi ki, biz niyə görə kəşfiyyatçılarımızı, çekistlərimizi, xarici kəşfiyyatımızı nəyə görə aşkara çıxartmalıyıq? Sadiyyən var. Sadiyyən var, hansı ölkəyə göndərdiyin kəşfiyyatçını aşkar elə. Bizə lazımdır devlet xadimi, devletin başında duranlar. Deyir, biz arxivləri açmayacağıq hökumət başına gəlsək. Açsaq da son 30 ildə təhcə diri olanlar, canı sağ olanlar üçün açacağıq. Onda canı sağ olanların içində elə ölən kəşfiyyatçı sənin nəyinə lazımdır? Elə canı sağ olan çekistlərin 30 ildir də əyağı üstə gəzirlər. Onların niyə açırsan arxivini? Deyələ mənə buna görə belə bir status paylaşdım mən. Fuad Qəhrəmanlı da qoyarıq, belə bir status paylaşdım. AXCP-nin tiyaqası, tiyaqa bilirsiniz də nədir? AXCP-nin tiyaqası. Başqa tapmadı. Sən tiyaqası. AXCP-nin tiyaqası şənbə bazar günləri də məktəbə gedən, yəni hamıya deyir ged oxu axı, çox savadlıdır. Şənbə bazar günləri də məktəbə gedən çox hörmətli Fuad Qəhrəmanlı dünən Osman qızı TV-də dedi ki, biz hakimiyyətə gəlsək təkcə dirilər üçün son 30 ilin arxivi açılacaq. Özü də qeyd edir ki, bu Əli bəyin də fikridir. Bəhanələr odur ki, çekistlərin aşkar etməyək. Niyə görə etməliyik? Özü də deyir, dünyada belə bir şey yoxdur. Gözünün içinə kimi yalan deyir Fuad Qəhrəmanlı. Məqsədləri Heydər Əliyev, Əbülfəz Elçibək, Surət Hüseynov başda olmaqdan çox saylı ölmüş vəzifəli xalqa xəyanət edən cinayətkarları gizlətməkdir. Bu ağılda olan AXCP hakimiyyətə gəlsə bu ağılla,
Vay yandıq. Get-gedə şübhələrim artır. Niyə demir ki, gələcəkdə sizin seçdiyiniz vəkillər qərar verəcək, elə açılacaq? Ya Litviya, Estoniya tam arxivləri açmadı mı? Nə oldu? Dağıldı ölkələr? Ha? Dağıldı ölkələr? Dəyərli vətənlərim, dəyərli soydaşlarım, altdan da yazdım. Söz yox indi qorxularından kimsə şey eləmir. Bizdə cəbhəçilər çox şey hücum çəkirlər. Bax burada arxasınca da yazmışam dəyərli vətənlərim mesajlarımı. Baxın bura. Bunları gizlətmək istəyirsiniz. Baxın. Baxın, Elçi bəydən bu birinci ofis şəkil göstərim. Elçi bəydən. Elçi bəydən görürsünüzmü? Mehriban Əliyevanın anası, Mehribanın anası sevgili olublar və bir məktəbdə oxuyublar və Heydər Əliyev əmrinlə Misrə baraj tikməyə gediblər və budur bax şəkilləri, sevgililərin şəkili budur bax. Budur bax, sevgililərin şəkili. Altda Elçi bəy, üstdə Aida İmamquliyeva. Birbaşa. Çünki arxivləri açsalar Xalq Cəbhəsi biabır olacaq. Burada amma əslində biabırçılıq bir şey yoxdur. Amma özləri ilə hesab edirlər biabır olacaqlar. Arxivləri açsalar Heydər Əliyevin Elçi bəylə qohumluğu ortaya çıxacaq. Zərifə Əliyevanın əmi uşağı düşür, o ortaya çıxacaq. Mehriban Əliyeva, baxın, Toşn Elçi bəyə oxşuyur. Nərgizə də baxın, Mehribana da baxın. Mehriban Toşn Elçi bəyə oxşuyur. Mehriban Elçi bəyin qızı olduğu ortaya çıxacaq. Elçi bəyin KGP ajanı olduğu ortaya çıxacaq. Elçi bəyin Heydər Əliyev gətirmək üçün birbaşa Elçi bəyin çox böyük qüvvəli hədə daşnaqlarla əlaqəsi ortaya çıxacaq. Ona görə xeyr ola, sürət üçün o narkotik inqilabı ortaya çıxacaq. Qarabağ necə verildi? O suala cavab verə bilmirik Mirşahinin efirində Elçi bəy. Neçə suala cavab verəmirik, xıhtıya-xıhtıya qalır. Onlar ortaya çıxacaq. Ona görə arxivlər açılmır. Buradan deyirəm Xalq Cəbhəsinə, onun rəhbərliyinə. Tüstüləsəniz də, tüstünüz göyə çıxsa da, devlətin başında duranlar üçün, general və üst rütbələr üçün, sən hansısa çəkis gör, çəkis general olur, başı xarab. Fuad Qəhrəmanlı, başı xarab. Çəkis general olur. Sən o çəkisin kapitan mayor, nə bilim, nədir, o işinlə məşğul olsun. Onun arxivini nəyə açırıq biz? Birincisi, nə açırıq arxivləri? Həmən o çəkislər üçün. Onu heç açmaq ilə. Birincisi, belə də götürəndə. İkincisi, sənin çəkistin neyini və ay Əli Kərimli. Ay qardaş, ay Fuad Qəhrəmanlı, sənin çəkistin neyini və bütün səfirlikdə Avropada çəkistləriniz var. Hamısı blogerləri döymək, öldürməkdən, vurmaqdan, doğramaqdan başqa. Nə iş görürlər, Ağzınıza gələni danışırsınız, sarsaq. Nə iş görürlər? Azərbaycanda çəkis var, Azərbaycanda daxili kəşfiyyatda, xarici kəşfiyyatda, Azərbaycanın qeyrətli olanları dombaldıb qayırmaqla məşğuldur. Avropada nə çəkis deyəliyibsiniz, nə məlumat ötürübsünüz, Yəni, hökumətə deyirəm, bu əsəbləşib deməsinlər ki, yüklənir bu qədər. Yəni, bir hissədə hakimiyyətə deyirəm. Bunların ölkə daxilində, ölkə xaricində bütün çəkisləri ancaq xalqın anasını ağlatmaq, qeyrətli oğlanları aşkar eləyib, öldürmək, zəhərləmək və s. və ilə axirə. Dafna xanımı öldürmək, mirzəlini bıçaqlamaq, güllələmək, qabili buradan vurmaq, o birisini oradan vurmaq, bu birisiləri buradan vurmaq. Bundan ibarət. Çəkisləri var imiş də. Sizin çəkisiniz də, sizin xarici kəşfiyyatınızda, daxili kəşfiyyatınızda, hamınızı bilirsiniz nədir? Oğru Quli ilə, oğru Rövşən Lənkəranskini öldürdü, İlham Əliyev öldürdü, onların adından istifadə edən güya, onların qaldırmaq istədi, ya, borzakonlar ortaya çıxartdı bəylərə, yubob, bax, onlarla xalqın qeyrətli oğlanlarını indi öldürürlər, hədəliyirlər.
Rəhmətliklərin adından istifadə edənlər. Çekistleri var imiş de. Bütün arxivler açılacak. Fuad Qəhrəmanlı götünlə göyə çıksa da bir soğançalıq götü var. Kim olur olsun. Buradan deyirəm. Əli Kərimli. Bilirəm İlham Əliyev son momenti sizi gətirəcək hökumət başına. Son moment. Bugün Qabil kimi oğlanları öldürməyiniz də odur ki Əli Kərimdən də çox sevilən her bir eve kadar gidip çıkmış halkın oğulları var. Sabah arxivler açılmayanda biz meydana dökeceğiz halkı. Götümüzden göğe çıksa siz kimsiniz? Mən kimem? Ne zibilem mən? Halkın yanında. Halkın sözünün karşısında. O halkın seçtiği vekiller karar verecek parlamentte. Ezilen halkın seçtiği o ezilenlerin içinden çıkan milletvekiller karar verecek. Arxivlər açılacak. Siz kimsiniz? Biz gəlsək arxiv açılmayacak. Qabil gəlsək açılacak. Biz kimik? Yəni otururlar orada. 88-ci ildə yaranan xalq cəbhəsi 6 dənə prezident dəyişikliyi oldu. Hamısında Trump'li rol oynadı. Dərs çıxartmadınız mı? Dərs çıxartmadınız mı? Bizim Paşinyanın yanında çekistimiz var. Bizim Avropa ölkəsində çekistimiz var. Harada da o çekist? Harada da o çekist? Bu önemli bir məsələdir. Bir dəqiqə bura baxın. Önemli bir məsələdir. Mən istəyərdim bu birisi separatçılar qərarzad veribdi. Deməli burada bak. Görək burada nə məsələdir o. Rıza Bey Səfərsoy ve məni sosial şəbəkələrdən zorla aparır. Mən attım Qabil onu. Mən attım indi. Onu mən yani bunu mənə yolladılar. Yani biz o səfər ki danışdıq Qabil. Söhbət elədim. Mən bu arada ki lüt kişilər gəlmişdi. Belə ürəyə gedib zadı eləyib. Sonra Elşad zəng vurdu. Teymurla bir yerdə. Yanlarında da bir nəfər də vardı. Həmin o tərəfdən bilmirəm kim idisə. O da şey elədi adı nədir? Ve dediler ki adına de o yani bu dəqiq söhbətdir. Yaxşı, mən dedim ki mənə verilən məlumat dəqiqdir. İndi bax xanımın özü də burada deyir ki yani sən de oxudun da görürsən ki deyir zorla apardılar dövlət idarələrində yani təhqir və şeylədilər məni. Hani təhqir təhdid etdilər sözüm orada nöqtə qoyur deyiləsi deyil. Deyiləsi deyil. Görürsən, yani ki mənim dediyim, verdiyim informasiya düz idi. Mən başa düşmədim ki onda bəs Teymur bəy mən ona təkidlə deyəndə ki Elşadın da yanında bu söhbəti deyəndə dedi ki yox hələ üzr istəyiblər onunla. Anlamadım. Nətər üzr istəyiblər ki xanım indi bunu Facebook'da paylaşım. Mənə yolladılar bu, bunu. Bu Teymur bəy aradan alamıxa vurur. Mən hətta bəzi şübhələrim də olur arada bir. Mən şübhələrim. Yox, mənim şübhəm yoxdur, Qabil. Prost şübhə söhbətdir. Mən ya Əli Kərimli yadır. Özüm özümə də şübhələrim arada. Allah sağ ol. Yəni mənim hər cür şübhələrim var. Vəssalam. Qutarıc edir. Adam bu. Və mən səndən xahiş elədim ki onu pozasan oradan Qabil. Yəni sən bir dəqiqəlik o söhbəti pozdun. Pozdum onu. Ha. Amma ki görürsən xanım özü burada bildirir ki yəni ki həqiqətən mənə hansız yəni bu təhqir içərisində zorlamaq da var, söymək də var, alçatmaq da var. Yüz sürə söz var. Bəli. Zəki bəy, yani ki qısaca olaraq arxivlər açılmalıdır. Buna qısa münasibətinizi bildirin. Xalqımıza da deyək də buradan sonra. Aziz xalqım, siz də yazın. Bəli. Arxivlər açılmalıdır mı? Hamı yazsın açılmalıdır və yaxud hə yazsın. Düz. Yox açılmamalıdır yazada bilərsiniz. Mən deyirəm mənim fikrimdir arxivlər açılmalıdır. Hamısı açılmalıdır. Elçi bəy, Heydər Əliyev, narkotik inqilabı, Surət, bu generallar, onların ölümü, nə təriyə, nə ölən adamlar üçün arxiv açılmayacaq. Mən başa düşmürəm. Rahil Rzayev bilməyəcək kim öldürdü? Ha? Şəmkirin Fertalota hesab açılmalıdır. Bilməyəcək vertolyot haqqı hesabı kim öldürdü? O generalları kim öldürdü? Ha, bilməyəcək. Ha, qardaş, bu sadəcə mən düşünürəm ki, bunu indidən deyirlər. Axırıncı variant xalq cəbhəsini hakimiyyətə gətirmək istəyəcəklər.
Bax belə arxivlər açılmasın. Heydər Əliyevin İlhamın bu qətliamları gizlin qalsın. Ancaq dirilər üçün arxiv kimə lazımdır ki? Sil götümü tulla ginən o arxivin vərəqələrini. Bizə əsas ölənlər lazımdır. Ölülər arxivi lazım bizə. Yəni başından böyük qələt eləmək lazım deyil. Xalq hər şeyin düzünü bilir. Arxivlər açılmalıdır. Bilməliyik ki, bizi kim qayırıbdı? Ölübsə də belə. Onun, mən başa düşə bilmirəm. Rast ki, ölən adama da cinayətçi qaldırılırsa, qəbrinə belə həbs cəzası verilirsə, meydinə, qəbrinə, yaxınları buraxılmır. Nədən arxivlər açılıb o ölmüş adamların deməli cəzaları verilməməlidir? İlham Əliyevin qərarı var. Qərarı var İlham Əliyevin. Hətta kreditin varsa, devlet qarşısında hər hansı bir öhdəliyin varsa, qanunda dəyişiklik edilibdir. Ata ölsə onun balası, onun varisi onu ödəyir. Mən bilmirəm, bu xalqı talayan bu boyda ölən generallar, vəzifəlilər o boyda yiyib içib, dağıdıb, söküb, ölüblər. Bir arxiv açılmamalıdır mı? Ortaya o cinayətlər qoyulmamalıdır mı? Onların cinayətlərini indi bu nazir vəzifəsindədir bəziləri də. Onlar ödəməməlidir mi? Elə İlham Əliyev dədəsinin pop sürü qarşıq özünün zibillər hamısını ödəməməlidir mi? Ha? Arxiv açıcı Elçi Bəyin erməni ilişkisi ortaya çıxar ha? Mehribanla evli, Mehribanın atası olduğu ortaya çıxar ha? Qabil, arxivi açmaq istəməyənlər bu xalqı düşmənidir. Bəli. Bunu başa düşmək lazımdır. Bəli. Mən başa düşə bilmirəm. Dünən Əli Əli Kərimli deyir ki, elə şeylər də var ki, onları dilə gətirmək lazımdır. Elə şeylər vardır, onları dilə gətirmək lazımdır. Onu İlham Əliyev biz görürük də, xalq görür, onu edibdir xalq üçün. Nə edib İlham Əliyev? Ay Əli Kərimli, nə edib? 100 il sonra Rus qoşununu ölkəmizə soxub bu. Bir. Soxub bu. Bir. Hələ 102 bazanı gətirir, orada iş gedir, onları qoyaq qırağa. Onları qoyaq qırağa. Bütün Qarabağa bu boyda faciələrə baxsan, sahədə özünü etiraf edirsən ki, bir həftə döyüş dayanmasaydı bütün torpaqlar azad olacaqdı. Yaxşı, sual ortaya çıxır. Sahədə qan, əskərimizin qanı satıldı. Əskərimizin qələbəsi satıldı. Əskərimizin sahədə qələbəsi masada, hani bu ali boş komandan tərəfindən masada kaybedildi. Bu bir xəyanət deyilmi? İlham Əliyev Qarabağ söhbətindən, bu savaş söhbətindən, istər döyüş təminatı, istər hücum, ilkin əməliyyat, sonraki əməliyyat, qərar qəbul edilməsi, nə bayraqdarlardan istifadə, texnika, texnologiya ola-ola bu qədər əskərlərimizin qırılması, hətta 9000 şəhidi azaldıblar, 3000 eləyiblər. Nə oldu? 600 də artıbdır. Heç onu da demirlər 3600. 3000 deyirlər. Bütün bunun hamısı Əli Kərimli devlət xəyanətidir. Devlət xəyanətinin isə ya devlət xəyanətkarının hansısa bir yaxşı nəyinisə axtarmaq olmaz. Bunun qaşı yaxşı imiş, burnu yaxşı imiş, ya qulağı yaxşı imiş. Or, birbaşa İlham Əliyev devlət xəyanətkarıdır. Devlətə xəyanət eləyibdir. Birbaşa qərbə demokratiyaya getməyərək Putinin daşçaqlarından sallanması bu xəyanət deməkdir. Əli Kərimli xəyanətkarın nəyini müdafiə edir? Ay, nə sərdüsü qoşursan bu sözləri, Allah saxlamış. Yox, ey baba, Əli Kərimli də özü də deyir ki, bu xəyanət oldu. Avropaya tərəf getmədi, Amerikaya tərəf getmədi. Rus qoşunu gətirdi. O gəl, bu xəyanətkardırsa, devlətə xəyanət eləyənin hansı yaxşı işini deyirsən ki, orada futbol oynadı, yaxşı şeymiş. Nə bilim, ona gömrük qoyuldu, yaxşı şeymiş. Bura nə bilim, bayraq asıldı. Hamısı Rusun nəzarəti altında olmadı mı? Rusun nişancağı altında olmadı mı? Deyiləmətələr. Əli Kərimli çıxır belə dəhşətə gəlir. Əli Kərimli sözünü çıxır o gənc Orxan o nədir, baxışlıdır, nədir Orxan baxışlı. O da deyir burada məni dəli eləyir. Sən nə, bu söz elə Əli Kərimlinin ağzından çıxan sözlərdir. Papuqay kimi də təkrarlayırlar. Bu anla çıxır bu birisi deyir arxiv açılmayacaq. Kimsiniz siz? Mən də bilirəm də Beydullah orada oturubdu. Qoca kişidir.
Xalq cəbhəsi səhifədə paylaşıb da, orada debat gedir, gəlin. Cəbhəçilər gəlib orada bir 305 nəfər cəbhəçi, şey, Fuad Qəhrəmanlı var ol, nə bilim nə, nə Beydullahını təhqir eləyirlər, nə, ya tənqid eləyirlər. Mən baxdım da çatadım. Hamı bilir, ha ki? Əskərlərimiz orqan mafiyası gətirib orqanlarını satıblar mı? Satıb. Bax, birinci laf başdan başlayaq. Laf başdan başlayaq. Zəki bəy. Baba, o kameranda böyüdürəm, bax, bir çədər. Laf başdan başlayaq. Bir, ordunun təminatı təcizatına baxanda tam bu bir orduya, xalqa xəyanət idi mi? Xəyanət idi. İkinci, ordunun döyüş təminatı, hələ ordunun durumu xəyanət idi. Ordunun döyüş təminatı xəyanət idi. Əskərlərimiz 40 gün, 45 gün ot yiyiblər. Su tapıblar içməyə. Çünki 8 illik məktəbi qutaran, Nəcməddini kavaq çəkən, qız daşıyan adam maddi texniki təminatın başında dururdu. Nəydi o əclaf generalın adı nədir? Yadımdan çıxdı. Deməli. Hansı general deyirsən? Deyə o Qədir. Aha. Sonra getdik, dalınca getdik. Bu boyda müasir texnologiya dura-dura bayraqdardan cəmi 3-4 dəfə istifadə edildi. Gəncə vurulandan sonra və s. və ilə axıra, Bərdə vurulandan sonra. 3-4 dəfə aktiv iştirak istifadə edildi bayraqdardan. Qalan vaxt əskəri ölümə verdilər. Su qovuşan, baxın, dəyərli həmvətənən bütün o hücum əməliyyatlarına, hətta badımcanlığa soxdular, yoncalığı suladılar, yoncalığa soxdular, tanklar qaldı yoncalıq. Generalların dişindən çip çıxmadı mı? O general olaraq ben İlham Əliyev deyim, hanı bunun xüsusi xidmət orqanları? Nəcməddin adamları sərhədi keçib qaçmadılar. Bunun hamısı xəyanətdən xəbər vermir mi? Keçək başqa məsələlər. Orduda birbaşa qalib ordunun qabağını kəsib, İlham Əliyev Şuşa alınanda dedi, axıra kim gedəcək və 2 saatdan sonra dayandırmadı mı ordunu? Mən qol çəkdim, Paşinyan da demədim. Sahədə əskərimizin, balalarımızın qanını satmadım. Vertolyotu vurma oyununu ortaya qoymadılar mı? Naxçıvan tərəfdə. Ha? Əlavə olaraq Bakıya da raket atmadılar, onu da göydə vurmadılar mı ki, ağıllı ol İlham Əliyev. İlham Əliyev qeyrətli sərkərdə idisə, sözünü deyərdi, niyə demədim? Əvvəllər Ruslar İskəndər atmadı, sonra İskəndər raketini atıb deyən İlham Əliyev olmadı mı? Vertolyotun enkazı yerə düşməmiş, üzr istəyən Xarici İşlər Naziri olmadı mı? Bəlkə o vertolyotu biz vurmamışdıq. O günlərlə, onun saatlarla da yox, günlərlə də yox, həftələrlə onun araşdırması getməli. Sahədə qələbəni masada satmadılar mı? Rus qoşununu, Hacı İlham Əli qərar verməmişdən belə artıq girmişdir Rus qoşunları Laçınla. Soxmadılar mı? Bundan başqa, döyüşdə qəhrəmanlıq eləyən Tehran Mənsumov kimi qəhrəman zabitlərimizi ordudan atıb məhv eləmədilər mi? Bunun hamısı saydıqlarım xəyanət deyilmi? Bundan başqa, tankın qabağında sınmayan oğlanlar indi məmurlar sındırmır mı? Xəyanət deyilmi? 77 qazi ölümlə nəticələni intihar etmədi mi? Hamısı məmurlara görə etdi, İlhamın məmurlarına görə, İlhamın təyin elədiyi icra başçılarına görə. Bir cəşik cəzalandı mı? Bugün Zaqatalanın, Tərtərin, Daşkəsənin 2-3 gün bundan qabaq da Qaradağın icra başçısı şəhid xanımına get bədənini sat, yaxşı figuran var, çol dibində bədənini sat deyən icra başçıları deyilmi? Bu hamısı vətənə, devlətə xəyanət deyilmi? Qarabağı verirmiş kimi görüntü yaradıb, bütün Azərbaycanı Rusiyaya təhvil vermədim. Nasos niyə bir gündə 40 təyyarəni boşaldan mənim adamlarım olub? Rus təyyarələrini, ya Pakistan təyyarələrini Ruslar tökdü. 8 cəmibsat Bakının buxtasında, mühasirəsində qalıbdı 8 Rus cəmisi. Bu xəyanət deyilmi? 3 gün bundan qabaq 10 dənə vagon, üzr istəyirəm, 10 dənə qatar, hərəsində də 20, 30, 50, 60 vagon silahlar Azərbaycana gəlmədi mi? 4 təyyarə yenə 3 gün bundan qabaq silah Azərbaycana gəlmədi mi Ruslar tərəfindən? 102 bazanı Azərbaycana gətirmək, Kürdəmirdə genişləndirmək iş aparmaq bu bir xəyanət deyilmi? Ha? Qazaxdan tutmuş Naxçıvana qədər kəndlərimiz hələ Ermənin əsarəti altındadır. Bu qalib olan ordu, nə bilim qalib deyir, niyə onları azad eləmədi? Ha? Niyə 20 min Rus qoşunu olmalıdır Qarabağda? Erməni yoxdursa orada niyə Rus qoşunu olmalıdır?
Yalandan mina təmizləyəcəyimiş. Təzə qərar verdilər. Yəni mina. Dəyərli vətənlər. Qalib ordunun maaşı bir qata düşmədi mi? Qalib ordunun maaşı bir qata düşmədi mi? Əskərlərimizin orqanını Türkiyədən 3 dənə mafyoz qurub gəlib əskərlərimizin orqanını daşımadı mı? Ha, daşımadı mı? Bunların hamısı xəyanət deyil mi? Azərbaycan xalqı üçün alınan torpaqlar alınmışdısa, Erdoğan'ın danaları nə gəzir orada? İlham Əliyevin şirkətləri, Putin'in şirkətləri nə gəzir orada? Mən demən, dün təkcə 7 milyarddan çox 2 il ərzində Qarabağdakı infrastrukturun bərpasına pul ayrılıbdı. 7 milyarddan çox. Onun 3,4 milyardı Erdoğan'ın şirkətlərinə gedibdi. Bir hissəsi orada Rus ordusunun təminatına gedibdi. Qalanlar da aeroport tikib özləri üçün yol çəkiblər, villalar, qəhvəxanalar tikiblər. Xalq üçün heç nə eləməyiblər. O binalar tikilirdi, Ağdam tərəflərin fizi oralarda bəzi yerlərdə. İlham Əliyev Samanyolu televiziyasına, mən burada göstərdim, deyib ki, 140 min ermənini gətirməyə hazırıq sosial təminat. Onlar gəlsə belə, bütün onların təminatı bizim cibimizdən gedəcək. Anamız ağlar qalacaq. İlham Əliyevin soyu köküdür o ermənilər. Mən bu saydıqlarım hansı devlətə, vətənə xəyanət deyilmi? Sərhədləri bağlayıb xalqı ölümə məhkum eləmək, təyyarəni dünyanın ən baha biletlərindən də 10 dəfə baha satmaq. Bunlar hamısı vətənə xəyanət deyilmi? Tərkibini dəyişdirilmiş dərmanları belə qonşu ölkələrdən xəyanət deyilmi? Birbaşa 2 il ərzində 1400 həkim ixtisası olan adam Avropaya, Almaniyaya gedirsə, bunlar hamısı vətənə xəyanət deyilmi? Uşaq pulu verməmək, məktəblər bərbad vəziyyətdə, təhsil bərbad vəziyyətdə, səhiyyə göt vəziyyətində, tarix məhv oldu. Birbaşa yeraltı sərvətlərimiz yeyildi. Hələ Soflar kəndindən 18 reis vertolyotdan Koroğlunun dəlilərindən qalma qızıllar da daşındı. Bunlar hamısı vətənə xəyanət deyilmi? Ha? 50 manatlıq reseptə görə insanlar dünyasını dəyişir. İlham Əliyev bədənimizi və şərəfimizi satmaqdan başqa xalqa çörək pulu şansı qoymayıbdır. 6 milyon insan ölkədən didərgin düşübdür. Şəkidə siz bəziləri Qarabağ deyir alındı. Qarabağdakıların daşaqları arvad uşağın ağzına olsun. Qarabağın sana nə dəxli var? Sənin Şəkidə, Bakıda, Lənkəranda, Tovuzda, Qaxda, Zaqatalada səni yaşamağa imkan vermirlər. Bədənini, ailəni satmasan, şərəfini satmasan. Səndən Qarabağdan sana nə? İlham Əliyev oradadsa, sənin heç vətənin yoxdur. Gicdallah oğlu, gicdallah. Nə qədər qeyrətli oğlanlarımızı öldürdülər. Bunların hamısı vətənə xəyanət deyilmi? İlham Əliyev açıqca dedi ki, mən qərbə tərəf getməyəcəm. Mən Putinə tərəf getirəm. Bunun vətənə xəyanət deyil. Avropada imtihanlarda birinci devlet sözü gəlmir. Birinci demokratiya gəlir. Demokrat olmayan devlet, devlet deyil. O cuntad. Azərbaycanda devlet yoxdur. Ay Əli Kərimli, bu vətənə xəyanət deyil mi? Vətənə İlham Əliyev bu qədər xəyanət eləyibsə, hələ bax deyirəm, Toğuz rayonunda 4 gün artilleriya Polat Həşimovumuz öldürüləndən sonra İlham Əliyevin bilgisi dağında Nəcməddinin komandasına, Rusiyanın komandasına General Polat Həşimov öldürüləndən sonra 4 gün dayanmadan artilleriya mərmilərinlə can o tərəflərə ateşə tutdular. Tavuş, mavuş. Cəmi 3 dənə erməni öldü, 3 dənə də erməni yaralandı. Niyə? Çünki bütün atılan mərmilər hamısı xalastoyuydu. Yəni adicə durbaydı. Fıss eləyir. Vəssalam. Təkcə evə dəysə o durba oradan kubik başına düşüb ölə bilər. Qəlpə buraxmır. O mərmilər mərminin biri 500 manatdırsa, o xalastoy mərminin biri 50 manatdır. 10 dəfə aşağıdır. Xalastoy mərminlə alıb doldururlar bazaları. Heç biri bir poxa yaramır. Yalanın tapanca qoyurlar, velosiped istehsal eləyir, 3 dənə buraxa bilmir. Hamısı zapçasını gətirirlər Almaniyadan oradan buradan. Nəm nazlifan gətirir, istehsal eləyirlər, hamısı Almaniyadan gətirirlər.
Burada ne kadar o ellilere verilen maşınlar doludur burada. Getirirler orada yığırlar. İndi de Samolyot hərbi təyyarəni Pakistan'dan getirip orada yığırlar. Bir gündə 40 tanesini. O da Rusya için ha. Rusiyanın inventarı için. Bizim için yok. Bu Xəzər dənizində balık kalmadı. Araz çayının məcrasını dəyişib İrana satdılar. Xəyanət deyil Məlik Kərimli. Hay? Mən başa düşə bilmirəm. Mən Vəzirovun qozlarını da belə kameralar düzüb özləri yiyirlər. Vətənə xəyanətsə nə mal alıyırsınız? İlham Əliyev bunu yaxşı elədi də. Orada götünü yaxşı bırçıtdı da. Burada bayrağı yaxşı taxtı da. Nə bilim ney nədi də? Qutarın ya kasetinizi çəkiblər. Vəssalam. Ya kasetinizi çəkiblər. Nə ola bilər xaricdə evladınızın kasetini çəkiblər. Vəssalam. Vəssalam qırmızı cizgi. Tezisi göndərirlər, danışırsınız. Göndərmirlər, danışmırsınız. Qutardı getdi. Qutardı getdi. Məsələ. Qaldı ki, mən demirəm Azərbaycanda bundan artığını eləmək mümkündür. Eləyə bilmirsinizmi? Eləyə bilmirsinizmi? Xaricdə biz eləyə bilirik çox şey. Gəlin bizə qoşulun. Gələ bilmirsinizmi? Xaricdə çox qüvvələriniz var. Deyin bizdən irtibata keçsinlər. Yaxşı oynamayan rəqqəsa daşıqlar da mani olur. Zəki bəy, bu arxiv məsələsindən bununla bağlı sözünüz varsa bir 5, 10, 15, 20 dəqiqə çıxışınızı eləyin və Zəki bəy, keçək separatçılar qərar veribdir, gəlirlər artıq. Birbaşa İlham Əliyev separatçılar gətirir, mən burada sübut eləyəcəm. Zəki bəy, buyurun siz. Buyurun Zəki. Sağ ol, sağ ol, Allah razı olsun. Yəni, həqiqətən, yəni, anlamaq lazımdır ki, bu deqradasiyalar ki, əmələ gəlir, yəni, həm müxalifətin içindən, blogerlərin arasında, həm liderlik siyasətinə getməkdə, məsələn üçün, xalqın kaş-baş qalmasının əsas məsələsi PPK-nın yezdi Kürt komandasının yəni puxtələşmiş hüquqşünasları vardı, yəni pişiblər onlar, bilirlər zərbəni necə vurmaq lazımdır ki, blogerlərin birliyi olmasın, yəni siyasətçilərin apardığı söhbətdə mən sözü olsun, hər bir kəs özünü hamıdan ağıllı hesab eləsin. Bu deqradasiyanı aparan, manipulyasiya eləyən qüvvələr var. Müəyyən insanlar da bunu başa düşmədən buna allanıb yəni, söhbətlərini aparırlar. Yəni başa düşmürlər də əsas hal hardan vurulur, zərbə hardan vurulur ki, ümumi birlik əmələ gəlməsin. Yəni xalqın içərisində çaşbaşlıq yaradıblar. Məsələn, bir hissə məsələn üçün canı başla məsələn üçün müsavatı məsələn üçün ulu öndər biz bundan geri dönən dölü bir hissə xalq cəbhəsinin tərkibində bir hissə məsələn üçün Avropada məsələn üçün müəyyən parça-parça hissələrə bölünübdür. Müəyyən partiya da var, müəyyən qurumlar da var, yaradılıb da yəni ki baxın görün də bu müqavimət hərəkatı da var məsəl üçün. Mən nəyə görə bu söhbəti gətirirəm ki bu diqqatasiyanı yaradırlar ki bunların içərisində də bütün yəni ki içərisində işləyən insanlar var. Yəni ki orada elə bir söhbətlər atırlar ortalığa ki saxnaşma əmələ gəlir. Kimisə haqqında kimsə bir söz deyəndə hamı onun üstünə cumur, o birisi bunun üstünə, o onu təqdir edir, onu tənqid edir və burada beləncinə qarma qarışıq yaradırlar. Niyə? Çünki bu rejimə lazımdır. PPK-nın Yezdi Kürt komandasına lazımdır ki bu söhbətlər İminlə bütün birlik yaradan olan yerdə belə söhbətlər geçsin və birlik əmələ gəlməsin. Yəni burada kamil yanaşmaq lazımdır belə məsələlərə. Həssas yanaşmaq lazımdır. Diqqətli olmaq lazımdır. Hər bir hansı bir bölgüdə nə isə yaradılırsa, orada dərindən getmək lazımdır. Məsələn, bir günləri Azərbaycanda siz baxın da məsələn bu arxiv məsələsinə də götürəndə məsələn, görürsünüzmü hansı oyunlarla, hansı manipulyasiya söhbətlərlə, hansı məsələn şeylərlə sözlər atılır ortalığa ki, bu olmamalıdır. Əvvəla biz başa düşməliyik ki, arxiv məsələsində bir şeydən arxain olmalıyıq ki, 1920-ci ildən bu yana nə proseslər gedibsə, onların hamısı açılmalıdır. Niyə? Çünki bilməliyik ki, müsavatın yıxılmasında dövlətin, yəni o dövrdə 1918-ci ildə qurulan dövlətin
təməli qoyuldu, bir il müddətsə çəkildi, o müddətdə hansı proseslər getdi, hansı satqınçılar oldu, hansı işlər görüldü, kimlər vırıldı, kimlər güllələndi, kimlər canını qutarıb qaçdı, kimləri də ki, yəni yol göstərdilər ki, çıxın gedin. Kimlərə dedilər ki, siz buradasınız, qutardı, burada da o yana yol yoxdur. Yəni o dövrdən, indiki dövrə zəng gedən proseslərdə Azərbaycanın öz, yəni diqqətlə baxıraq, Azərbaycanın öz Milli Təhsil Komitəsi yoxdur. Əsl Azərbaycan. Çünki mənim bibim orada işləyib, rəhmətli bibim. Çünki o 52-ci il əzən Berlində işləyibdi. Təyyarəçi olub 2-ci Dünya müharibəsində. Və 52-ci ildən sonra o Azərbaycanda sərhəd zonalar üzrə, yəni baxırdı, yəni o işləyirdi. Bu iş. Çünki təyyarəçi idi ki, olduqca çox gözəl bu işləri bilirdi. Yəni evdə gedən söhbətlərdən, müəyyən şeylərdən mən gözəl bilirəm ki, Azərbaycanda təmiz bizim Milli Təhsil Komitəsinin işçiləri yoxdur. Hamısını məhv eləyiblər. Mən sizə açıq deyirəm. Çünki aparılan Rusiyanın 1993-cü ildə Heydər ki gələndən sonra Əbülfəz onu çağırdı ki gəlsin. Yəni burada bir çoxları, yəni bu dərin siyasətin içində müəyyən oyunlar aparılmışdı. Yəni Əbülfəz Elçi bəy nəyə görə çağırdı onu? Əbülfəz Elçi çağırmayardı bilərdi onu. Çünki Etibar Məmmədovun, İsa Qəmbərovun, necə deyərlər, orada bir çoxlarının Pənahın da dərin siyasəti bilmədiyinə görə, cavan idi da məsəl üçün o vaxt o. Məsələn, belə bilmirdi o dərin siyasəti. Yəni ki, ona görə də burada aparılan oyunlarda Əbülfəz Elçi bəy baxdı gördü ki, Azərbaycanı parçalayırlar. Mən sizə açıq deyirəm. Yəni biləsiniz siz bunu ki, niyə? Çünki Dağıstanın Rusiyanın apardığı siyasət var idi. Rus ordusu Azərbaycandan çıxartılmışdı ki, siz başa düşəsiniz mən nədən danışıram? Dağıstan separatçılarını, nazistlarını hazırlamışlar ki, Azərbaycanda olan ləzgiləri qızışdırırdılar ki, onlar torpaq payı alsınlar. O tərəfdən də Əlikram Mətov Ermənistana gedirdi, gəlirdi. Orada da müəyyən şeylər, məlumatlar alırdı. Rusiya ilə də güclü əlaqəsi var idi, necə deyərlər. O da talış nazist respublikasını yaratmaq istəyirdi. Yəni, dirənmişdi. Əbülfəz Elçi və məsəl üçün o vaxtı İskəndərdən çox çəkinirdilər. Hələ İskəndər vəzifədən gedməyəcək, bunlar susurdular hamısı. Yəni, mən sizə o tarixi açıram, o mənim dövrümdə olan insanlar bunu gözəl bilirlər, mən nədən danışıram. Yəni o dövrdə gedən prosesdən danışıram. Və orada surətə dedilər, surət dedi ki, İskəndər gedməyincə biz hərəkət eləyə bilmərik. İskəndər yerə getsin. Ona görə də İskəndəri məcbur elədilər istefa, yəni getsin vəzifədən. Əbülfəz qaldı tək. Əbülfəz çapalıya-çapalıya məcbur idi Heydəri gətirsin. Başa düşmürdü ki, Heydəri gətirəndə nələr baş verəcək. Əbülfəz bilirdi ki, Milli Məclisin sədri olsa, ya mavini olsa, ya bir dövlət aparatında bir işdə olsa, dövlətin parçalanmasının qabağını alacaq. Amma başa düşmürdü ki, bunun qapacına qoyub, Rusun ajanı, Rusun bu tulası idi, generalı idi. Bu elə Azərbaycanı elə Rusiya tabi eləyəcəkdi. Əbülfəz bunu anlamırdı. Açıq deyirəm sizə. Yəni ki, və gətirdi onu, o da gələn kimi Rusiya ilə danışdı ki, mən gedirəm, həqiqətən nə istəyirsiniz? Ona dedilər ki, Qarabağ bizim olmalıdır. Buna da əlavə ki, biz arxayın olaq, əvvəlcə 6 rayonu ver. Ondan sonra qalan işlər gedər. Çünki mən özüm də o vaxtı Ləzgi separatistlarla çox güclü mübarizə açıb. Biz bu Ozqustdaydıq, biz çox yerdə məsələn iştirak edirdik, bir çox görüşlərdə olurdu. Yəni aparırdıq və bilirdi ki, kimlərdir, neçələrini də həbs eləmişdik. Biz özümüz şəxsən, mənim dəstəm həbs eləmişdik. Yəni mən də açıb deyirəm buna sizə bəzi şeyləri. Yəni Azərbaycanda hətta Zəngilandan Eximi də biz dəvət eləmişdik bu işə. Yəni ki, bizə kömək olsun müəyyən işlərdə, zatlarda bozqustuları. Yəni ki, başa düşün ki, hansı proses... Və həmin o proses indi də başlayıb təzdən davam eləməyə. Niyə? Çünki indi də Dağıstandakı separatistlər başlayıblar Azərbaycanda olan ləzgiləri qızışdırmağa ki, bu Azərbaycanın torpağıdır, bu Albaniya bizim dövlətimizdir, nə bilim. Bu Rusun apardığı siyasətdir. Və bir çoxlarına mən dünən necə, biz necə dünən dediyimiz kimi,
Bir çoxlarına pul da verirlər, pensiya da alırlar onlar və Ermənistanda gedib hərbi təlim keçirlər bunlar. Hal-hazırda ya bu proses gedir. Bax bugünkü gündə bu proseslər gedir. Çerez Dağıstan, Çerez Moskva onlar gedirlər Ermənistanda xüsusi təlimlər keçirlər. Ki döyüşə həmin bizim tərəfdə olan hansılar ki artıq əllərinə keçib Dağıstan ləzgilərinin əlinə müəyyən insanlar onlardan istifadə edirlər Azərbaycanda bir. Bir çox şeylər var ki, MT mən ona görə deyirəm ki, MT işləmir, MT bazardır. Yəni orada Azərbaycanın təmiz milli təhsil komitəsinin işçiləri yoxdur. Orada hamısı artıq 100 ildən yuxarıdır ki, PPK-nın Yezdi Kürd komandasının müəyyən sahələrini bizdə yerləşdirirlər. Yəni o Yezdi Kürdləri yerləşdirirlər. Çünki baxsaq biz Sovet hökuməti dövründə Azərbaycan dövlətinin idarə olunma formasında gedən Sovet Azərbaycan Respublikasında baxın görün orada təmiz Azərbaycanlı var. Axundov nədir? Qazaxın 10 min hektar torpağını Ermənistana verir. Yəni bu tarixdə mən sizə deyirəm də. O vaxtda olan katiblər məsəl üçün biz Zəngəzur deyirik də Mehri. Mehrinin bir çox ərazisini Ermənistana verdilər. Halbuki 20-ci ildə bağlanan müqavilə əsasən ki Azərbaycanın ərazisi orada cəmisi 5-6-7 kilometrlik məsafə var Mehridə. Olmalıdır ermənilərin. Amma qalan hamısı bu Azərbaycan ərazisiydi Zəngəzur. Bax onu Rus Sovet dövründə götürüb ermənilərə verdilər. Kim Azərbaycanın katibləri görüb bu işi də. Yəni bunları anlamaq lazım ki Azərbaycanda gedən proseslər təzədən təkrar olunur. 100 ildə keçdi üstündən yenə həmin proseslər başlanıbdır. Mən də başqa tayfaların adını çəkmirəm burada. Onlar hansı qələtləri eləyirlər. Yəni istəmirəm ki o səviyyə gəlsin. Bu hinduşqabaş hələ anlamır ki, məsələn o günləri məsələn şey gəlmişdə, Xarici İşlər Nazirinin mavini gəlmişdi də Azərbaycana. Zahid Orucla, yəni necə deyərlər, o görüşə gəlmişdi. Araz Əlizadə ilə, Əzimovla, yəni Azərbaycanda birgə planlaşdırılmış Qərbə qarşı, Avropaya qarşı, yəni işlər görürlər Azərbaycanda bir günləri. Yəni siz təsəvvür edin. Qabil elə belə demir ki, Kürdəmir, İmişli, Qarabağ, Nasosni, bu şeylər yerləşdirilməsi. Burada Avropaya qarşı hazırlıq gedir, nüvə silahlarının qoyulması. Elə belə bu zarafat söhbətlər eləmir siz ilə. Siz yenə dərk eləyəsiniz ki, burada hansı proseslər gedir Azərbaycanda. Və Azərbaycanın hansı qabağda hansı şeylər gözləyir. Günləri məsələn üçün mən açıq deyim sizə də küsən yerdən ümallarda bütün Azərbaycanda olan siyasətçilər yerə başa düşsünlər ki Azərbaycanı gələcəkdə də yenə parçalama məsələsi var axı. Bu cür nə gedən İlhamın apardığı siyasət, yəni Rusiyanın bura girməsi, bu artıq Azərbaycan Rusiyanın marionetkası, forposudur, ərazisidir, quberniyasıdır. Yəni, Avropadan uzaqlaşdırmaq, yəni ki, alver məsələsi aparacaq, amma daxilimə mənim qatışma girər. Bilirsiniz, bu nə məsələdir? Yəni, Amerikada bu sözü atır ki, yəni, mənlə alver elə girən, amma mənim içərdə nə proses edirəm? Çünki bu artıq 2003-cü ildən öz krallığının təməlini qoyubdur bu bir yer. Çünki bunun atası yer hazırlamışdı öz oğlu üçün. Yəni, bunun ətrafında olan ayrıqaqlar da bunlar kimdirlər? Bunlar hamısı Yezidi kürtlərdirlər. Təmiz Azərbaycanlı yoxdur bunların içərisində. Siz gələk bunu anlayasınız. Və nə qədər də çıxsız, danışsız da ki, ay prezident mən sənin arxında durmuşam, bir mənə də. Hələ bu seçkilərdən sonra siz baxın da, tərtər haqqsabı məhkəməsi olmaya, təmiz bu, bunlar üzə çıxmaya, bu adam özünü prezident deyə namizət verir. Tərtər qiyamı ilə, yəni ki, bayraqların üstündə zorlanmış, zülüm çəkmiş, ailələri zorlanmış, məsələn, belə bir haqqsablarla, bu özünü prezidentliyə də namizəd verir, arxayını da verir buna. Dərindən fikirləşin də, nəyə görə İlham Tərtər haqqsabı ilə özünü prezidentliyə seçkilərə, kampaniyasına özünü verir. Yəni, bu artıq bunu anlamaq lazımdır ki, gör biz nə gündəyik ki, xəbərimiz yoxdur ki, xalq nə gündədir. Başa düşün də bunu da, yəni sözü mən bu cürlə nəyə görə deyirəm? Gör biz nə gündə ki, xəbərimiz yoxdur, xalq nə gündə? Çünki xalq kaşbaş içində qalıb. Kaşbaş niyə qalıb?
degradasiya yaradırlar. Ki hər bir kəs, hər bir siyasətçi ancaq mən sözündüsün və obrisine yaxınlaşmasın. Məsələn, tutaq ki, günləri biz əgər görsəydik ki, Arif Şahmarlı, İsfəndər Vəhabzadə, Əli Kərimli, məsəl üçün, qeyri başqaları da, məsələn üçün, bir-birlərinə yaxınlıq edib, ümumi zərbəni bu rejimə qarşı yönətsələr, bu daha gözəl olardı. Amma xalq bunu görmürdü. Xalqı da ona görə biz qınaya bilmirik. Çünki xalq görməli ki, həqiqətən belə bir gedən proseslərdə ortalığa kim nə qoya bilər? Ona görə də mən ümidvaram ki, yaxın vaxtlarda biz yəni bir proqram qoyacağıq. Elə bir proqram qoyacağıq ki, hamı o proqramla razı olsun. Həm dövlətdə işləyənlər, hansıları ki, həqiqətən də əli qana batmayıb, əli qana batmayıb. Müəyyən qədər yüngülvari oğurluq eləyibdir. Əlbəttə ki, biz onları başa düşməliyik. Amma bir də var ki, xalqın necə ki, İlham kimi başacan qanın içində olan adamlar, Səfəyə Mirzodur, Fad Ələsgərovdur, hansıdır o Fad, ya, yəni bir çoxları vardır, orada hansılar ki, PPK-nın Yezdi Kürt komandasının oyunçularıdır, məsəl üçün onlardan, məsələn, Zakir Həsənovdur, Kərim Vəliyevdir, məsələn üçün, Bəylər Əyyubovdur, Fad Ələsgərovdur. Yəni, nəyə görə? Əgər bir günləri nümayişə hamı çıxsa, 100% yəni ki, bu adını çəkdiyim insanlar başda, məsələn, kimə əmir verəcəklər ki, get bu cəmadı qırginə? Kərim Vəliyevə, qanın içindədir o. Məsələn, Zakir Həsənova, tərtər haqqısabını birbaşa komandı deyilib ki, bu haqqısab həyata keçsin. Yəni, bunlar xalqımızı qırmağa 100% yollanacaqlar. Öz, yəni, Rusiyada, Dağıstanda saxlanılan xüsusi qruplar var da, Azərbaycan üçün. Bu, fövqalada şeyin o sədri də var, Kemaləddin. Yəni, o birbaşa Rusiyanın ajanıdır. Onun xüsusi saxladığı döyüşçülər var Dağıstan tərəfdə. Ancaq ki, Azərbaycan xalqından nümayişə qalxanlar olsa, sıraz onları gətirsinlər, vurub əzib çırpsınlar bu işi. Yəni, burada mənim dediyim əsas məsələ nədən irəli gedir? Əsas məsələ ondan irəli gedir ki, bütün bu adını çəkdiyim siyasətçilər əgər birliyə gəlib ümumi zərbəni, yəni hərə öz istiqamətində, çünki partiya sədrinin öz üzvlərinin yanında, yəni borçludur, onlarla yəni şey eləməlidir. Azərbaycan xalqının qarşısında onun heç bir borcu yoxdur. Niyə? Çünki o prezidentdir. Bunu anlamaq lazımdır yəni. Başa düşmək lazımdır ki, əgər məsələn üçün tutaq ki, düğünləri məsələn üçün hansısa bir partiya sədri nədənsə danışırsa, o öz partiyasının qarşısında cavab deyilir. Amma xalqın qarşısında onun cavab deyiliyi yoxdur. Yəni bunu hər bir kəs anlasın. Amma o dövlət başçısısa, həlbət ki, o xalqın qarşısında o cavab deyildi, o cavab verməlidir. Necə ki, İlham cavab vermir. Bunu anlamaq lazımdır. Mən, Qabir, sən sözün varsa deyinəm, mən sonra davam edəcəm. Deməli, dəyərli əmvətənlərim, dəyərli soyda, Toz rayonunda da bilirsiniz ki, uçdu, tökdüşdü bu şey. Toz rayonunda da işıqlar uçdu, düşdü, dəyərli əmvətənlərim. Görürsünüz, yəqin ki, buna baxmışsınız. Bizim Azərbaycan hökumətinin quraşdırdığı bundan artıq olmaz. Bax. Oy, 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 nə baş verir, nə baş verir? Buna baxın. İşıq dirəyi açdı. İşıq dirəyinin. Oy, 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 baş, nə baş verir, nə baş verir? İşıq dirəyi açdı. İşıq dirəyinin biri açır. Baxın, əziz tamaşaçılar. Küləyin sürəti bu cürdə hazırda. İnanılmaz küləy var. Və bu real təhlükə idi. Bir qədər əvvəl reşit orada da bildirdim. O dirək artıq çox tərpənildi. Dirək şey, Elçi bəyin vaxtında tikilib. Nəsə, Elçi bəy deyilə bunların adamı idi. Heydər Əli eyni adam, başını bıraxmanın. Nəsə, dəyərli mədənlərim, dəyərli soydaşlarım, keçək, Beydulla Manafda diş durmur paylaşıb, yenə o bağ olaydı sözləri, Əli Kərimin musiqisi, Fuad Qəhədəm aldım, Beydulla gör nə paylaşıb Beydulla, Beydulla nə paylaşıb, Beydulla,
İndi biraz bu tərəfdən baxanda nə görsənir? Yəni sanki Əli Kərimin üzərinə çox baskı gəlir. Sanki yox elə çox baskı gəlir Əli Kərimin üzərinə. Fuad Qəhrəmanlının danışanda müəyyən haqlı tərəfləri də var idi. Amma nə olsun, ey haqlı tərəf var. Sən İlham Əliyev kimi şərəfsizdə, eləcə də Əli bəy nəzəri tutdurum. İlham Əliyev kimi şərəfsiz vətən xainində siz müsbət nəsə görürsünüz və bunu etiraf edirsiniz. Ayıb olsun. Bundan başqa, başına gələn başmaqçı olar, tarixdən dərs çıxartmadınız, çıxartmadınız, özünüz, öz keçmişinizdən də mi dərs çıxartmadınız? Arxivləri açmadınız, indi də deyirsiniz, gəlsin, yenə gəlsək, yenə açmayacaqsınız. Nə ağıllı adamlarsınız siz? Deyir, mən Fransadakı çekistimi niyə bildirməliyəm? Mən sənə Fransadakı çekistin qoylab olsa belə, rütbəsi mayora qədər olacaq da. Generalı çekist göndərmirsən ki. Mən deyirəm, ali rütbədə olanlar və devlət xadimləri, rəhbərləri hamısının arxivi açılmalıdır. Sən nə deyirsən? Ma sən çekistin lazımdır. Neysə, dəyərlə vətənlərim, özləri ilə parırlar ki, biz nətərdir? Fuad Qəhrəmanlının o qədər dündüş gədədir ki, o qədər özünü şey aparır. Elə və bu sənin və Seymur Həzi də var da orada. O da muavindir də. Bir dənə kəlmə deyir, 7 qapını açır o kəlmə. Orada var da, pis yaxşı Ayaz Məhərəmli də var da. Qənimət var da, qənimət. Qənimət belə pişmasın. Dəryadır da, o adam dəryadır da. Nə olar ki, Fuad Qəhrəmanlı, bir balaca qarşındakını da sayğın olsun. Elə kim qabağını açır, sən bilmirsən, ged oxu gəl, nə bilim, nə, baca, da, söz kəsəcək, böyük bilməyəcək, kiçik bilməyəcək, yerini bilməyəcək. Əsl çayxana söhbəti. Əsl çayxana. Olmur da belə şey. Olmur. Yəni, başqa belə götürəndə var, başında nəsə var da onu deyim, ha. Yəni, çox da deyim ki, bu savadsızdır, çox da deyim ki, nəsə var. Enerjisi çoxdur, başında nəsə də var. Amma bu demək deyil ki, sən söz kəsəsən, nə bilim, sən neyniyəsən. Düzdür, mən də çılğın adamam. Mən də çılğın adamam. Ədə bu qədər də yoxdur, nə? Görürsən, bir balaca zəif adam zəng eləyir, ya qoşulur efirə, fikirlərinə dəyər verir. Yəni, olmur, olmur. Mən xoşlamıram elə ki. Deməli, dəyərlən vətənəm, dəyərli soydaşlarım, ən ağır bir məlumatı aldıq, bunu paylaşaq Zəki bəylə, sonra keçərik gündəmə qoşdu, nə bilim, nə pox oldu, nələr oldu, zir-zibil ölkə gündəminə keçək. Ukrayna ordusu, maşallah, önəmli irəliləyişləri edir. Deməli, dəyərlən vətənlərim, artıq bildiyiniz kimi separatçı rejim qərar verdi. Separatçı rejimin siz elə bilirsiniz rəhbərləri Bakıdadır? Yox. Separatçı rejimin Samvel, nə bilim nədir familiyası? Samvel qərar verdi İravanda. O belə deyim, mən belə şey deyim. Zəki bəy, aha. Deməli, dəyərli vətənlərim, bunu dostlar paylaşa bilərlər o cümlədən. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, separatçı rejim, yəni Qarabağdan bilirsiniz, separatçı rejim özünü buraxmışdı, yəni tərk eləmişdilər. Elə deyilmi? Elədir. Mən sizə dedimmi ki, İlham Əliyevdən tort yeməkdənsə pox yemək ondan yaxşıdır. Mən sizə dedimmi ki, İlhamı qalxan tempdən Rusiyaya qaldırdı. Separatçı rejimin rəhbəri kim idi? Rusiyaydı, Paşinyan deyildi. Onlar Rusiyanı sevirdi, Rusiyaydı. Separatçı rejim. Elə deyilmi? Separatçı rejimin bir-iki nəfərini gətdilər Bakıya, Araik Harut Yunyan qarşıq. O da Petux İlham Əliyevin kollegasıdır. Görürsün, necə yaxşı vəziyyətdədirsə, deyir ki, mənim onsa bir cəzam qalmayıbdır, üzvlərimi də Bakıya gətirmək istəyirəm. Bilir ki, İlham Əliyev onun qarnını daşıyır. İki tərəfli yaxındır İlham Əliyevə. Həmi Petux olmağınla, həmi də eyni zamanda onun da Araikin də Petuxluq kaseti var Rusiyada. Həmin Petux olmağınla İlham Əliyevdən kollegadır. Həm İlham Əliyev onu Putinlə danışıb Qarabağa rəhbər təyin elətdirmişdi. Gördünüzmü? Şey gələndə
Vardanyan gələndə nə tər dışladılar, çıxartdılar. Vardanyan niyə İlham Əliyevdən düşünüşdü, bildinizmi? Çünki Vardanyan baxdı uşaq deyil o da. O baxdı ki, İlham Əliyevin bütün milyardları Qod Nisanovdadır, o Lukoilin başında duran, o bizi bütün o Rusiyadakı milyarderlər hamısı İlham Əliyevin pulunu fırlayır. Ruben Vardanyan da bəlli bir İlham Əliyev ailəsindən yaxın idi. İndi Vidadi İskəndərli deyir, Mehribanla da bir eşq yaşamışdı, o heç, o, ola da bilər, olmaya da bilər. Amma, dəyərli əmədələrim, Ruben Vardanyan dedi, mən bu ailəyə bu qədər buraxmırlar, milyardlar, bazarlar alım, onu eləyim, bunu eləyim, qazanım və qazandırım. Ancaq başqalarına pul buraxırlar. O, onun xətrinə dəymişdi. Uzun sözün qısası. Dəyərli əmədələrim, separatçı rejim, mən dedim sizə, Paşinyanı devirmək üçün, Zəngəzur savaşına soxmaq üçün İlham Əliyevin reytingini qaldıran tempdən Rusiya getdi. Separatçı rejim Rusun idi. Oradan tutdu Rusun sülh məramlı adında olan banditləri tutdu verdi İlham Əliyevə. İlham da dedi, mən getdim tutdum. Saldı ora özünü şey, qəhrəman komutan kimi göstərdi İlham Əliyev. Deməli, indi isə İlham Əliyevin reytingi enən tempdən gedəcək. Sonuncu bu futbol yarışı oldu, bu da haradan çıxdı bilmirəm. Sonuncu pəs dahası buydu. Heç bu ağlımıza belə gəlmirdi, gör nəyib düşünüblər reyting qaldırmaq üçün. Şayqunun sözündən sonraki biz Qarabağdan çıxmayacağıq. Hələ ora nüvə silahlarının bütün konstruksiyasını gətirmişik. Nüvə bombası da gətirmək fikrimiz var Qarabağa. Bu sözdən sonra İlham Əliyev bir oyun keçirmək, nəsə eləmək lazım idi. Bunlar ruslarla danışırlar Avropaya. Göndərəcəyiniz, mənə dəyən zərbə Avropaya vuracağınız mesaj varsa, onu mən hansısa bir tədbirimdən qavaq eləyin ki, orada reytingim ölsə də o tədbirdən reytingimi qaldırım. Bunlar danışırlar özləri. Uzun sözün qısası, separatçı rejim dünənləri qərar verdi. Samvel, o erməni Samvel qərar verdi ki, biz Qarabağın hökumətini buraxmışdıq. Ləğv etmişdik, indi isə qərar dəyişdiririk, hökuməti bərpa eləyirik və Qarabağa qayıdış hökumət çərçivəsində olacaq, hökumət çərçivəsində olacaq. Biz elə belə pərakəndə gəlməyəcəyik ora. Hökumət çərçivəsində qayıdacaq, orada bəlli bir hökumətimiz olacaq və s. beyləxrə. Biz hökumətsiz ora gəlməyəcəyik. Bax, indiyə kimi ermənilərin də hər cürə İlham Əliyev olaraq dəstək verdi. Bax, pulsuz işıq, pulsuz qaz, pulsuz maşınınızın benzininə kimi pulsuz tökəcəyik. Hamınıza evlər verəcəyik, hər şeylə təmin eləyəcəyik. Ayda da 1500 dollar, 2000 dollar pul verəcəyik hər bir ailəyə. Gəlin, yenə ermənilər gəlmədi. Gəlmədi. Bir dənəsi də gəlmədi. Yalandan o 1-2 dənə erməni göstərdilər az TV-də. O Bakıdan apardılar ermənidir. Yalandan deyirlər, o Qarabağ ermənisi deyil. Gəlmədilər. O şərtdən gələcəyik dedilər. Hökumətdən gələcəyik. Hökumətimiz olacaq. Dəyələmədim. Əvvəl də Qarabağda və ətrafında erməniləri ruslar müdafiə eləyirdi. Himayə edirdi. Sadəcə sənədsiz, imzasız, qeyri-rəsmi. İndi isə qeyri-rəsmi yox, rəsmi şəkildə İlhamın qolunla, sənədinlə artıq ruslar orada erməniləri müdafiə eləyəcək, özdə erməni hökuməti gəlir. Baxın, ha, dəyərli həmvətənlərim, artıq separatçıların hökuməti bərpa olundu İravanda. Deyəcəksiz, qabir, kim bərp elədi bunu? Gələk, oturaq düz danışaq. Qardaş, 56 maddə ilə İlham Əliyevin ən böyük müttəfiqi kimdir? Lukaşenkodan da üstün dəyər verdiyi Putinin İlham Əliyevdir, İlham Əliyevin də Putindir. Elə deyilmi? Açıq bəyanatlarla, mən qərbə doğru getmirəm, mənimki Putindir. Dedimi, demədim. Separatçı rejimlə Paşinyan düşməndimi? Düşməndi. Paşinyanı devirmək istəyən o separatçı rejim idimi? Bəli. Onlar hətta İravana getmələri, onun da qarşısında Paşinyan bildi ki, Paşinyanı devirəcəklər. Onları regionlara göndərdi. Yəni, separatçı rejimin rəhbəri Rusiyadır. Eləmi? İlhamın da rəhbəri Rusiyadır. Və onda kim icazə verdi ki, İravanda onlar qərar dəyişdirdi. Paşinyan qətiyyən bunun əleyhinədirsə, o separatçı rejimdə, İlham Əliyevdə, Putinə tabidirsə,
Putin'in Cənubi Qafqaz üzrə dairə komandanı İlham Əliyevdir. Onun da nə bilim o birisi yamyamı ara cığallıq törədəni separatçılardır. Və sonra ortaya çıxır dostlar. İndi siz bilirsinizmi ki İlham Əliyev istəməsəydi İlham Əliyev istəməsəydi separatçı rejim yaranmazdı. İlham Əliyev dedi ki hökumətdən hökumətiniz olmasa gəlməyəcəksiniz. Onlar da dedi gəlməyəcəyik. Onu da dedi, hökumətinizi bərpa eləyin, gəlin. Vəssalam. Bugün Putinə İlham Əliyev lazımdır. İlham Əliyev üzərindən sərvətlərini daşıyırlar Rusiya klanları. İlham Əliyev üzərindən hər şey eləyirlər. İlham Əliyev üzərindən, İlham Əliyev üzərindən, İlham Əliyevin neftini yiyirlər. İlham Əliyev blokadada olan Rusiya İlham Əliyevin vasitəsindən para devriyəsini, bütün hər şeyini edir. Bugün indi Amerika araşdırır ki, bütün o satılan qaz, hamısı Rus qazıymış, İlham Əliyev satıbdı, Rusiyanı sanksiyadan çıxardıbdı. Bütün o Qarabağdan götürülən silahlar hamısı Rusiyaya verildi. Bugün Amerikaya qarşı istifadə olunur, Ukraynaya qarşı. İndi yaş sual ortaya çıxır. Ay dostlar, qardaşlar, İlham Əliyevin ən böyük ağa babası Putin deyilmi? Putinin icazəsi olmadan zaten Paşinyan onları boğmaq istəyir. Paşinyan separatçıların olmamasını istəyir. Bəs onlar necə oldu İravanda qərar dəyişdirdilər? Deməli bunu Putin istədi. Deməli bunu İlham Əliyev istədi. Və artıq gəlirlər Qarabağa. Deyiləmə, nə oldu 40 min, 50 min erməni var deyirdilər. İndi İlham Əliyev deyir ki, 140 min qaçqın. Yaxşı sual ortaya çıxır. Azərbaycanın Qarabağ bölgəsində təkcə bir dənə rayonda elə 140 min adam var idi. Az qala. Bir dənə rayonda 140 min adam var idi. Bizim orada 600 mindən çox insanımız didərgin düşdü Qarabağ və ətrafından. Elə deyilmi? Elə. Və İlham Əliyev 140 min qaçqının gətirilməsi, ermənilərin gətirilməsi deyəndə fırlatmasınlar ki, Azərbaycanlılar nəzərdən tutubdur. Biz hazırıq onları gətirməyə deyil. 140 min ermənin. Baxın, Ermənistanın ermənilər gedibdi bütün Laçın, Kəlbəcər, Qarabağın bütün rayonlarında evlər bombalan boş qalıb. Niyə cəmaatı köçürmürlər ora? 1 milyon kirədə qalan var Bakıda. Niyə köçürmürlər ora? Ha? Niyə? Niyə o sosial departanadan qoyundan vermir orada otarsınlar? Niyə? Niyə? Çünki onlar ermənləri gözləyirlər. Bizimkilərə məxsus evləri isə bəzən buldozerin qabağına qoyub sökür İlham Əliyev. Dəyərlən vətənlər. Özlərinə, necə deyim, məmurlarına yeyinti yerlər düzəldirlər. İstirahət mərkəzləri düzəldilər. Zəki bəy, bu separatçı rejimin siz nə düşünürsünüz? Mən düşünürəm ki, İlham Əliyev Putin istəməsə orada separatçı rejim olmazdı, qərar dəyişdirməzdi. Putin, Paşinyan onlarla zaten düşməndi. Siz nə düşünürsünüz? Separatçı rejimlə bir yerdə o ermənilər gələndən sonra onlar rəsmi şəkildə ruslar da müdafiə eləyəcəksə, da bu Qarabağın, belə Qarabağın bizə yoxsa içinə pox. Nəyə lazım oldu? O boyda şəhid qan nəyə axdı? Buyurun Zəki bəy. Ay sağ ol. Qabil. Yəni ki bu separatçı məsələsində sən bilirsən ki burada heç Rusiya istədi də istəmədi də bunu elə ən birinci elə bu Rusun tulası, bu qubernatoru, Rusun forposu, marionetkası İlham həyata keçirdi. Çünki öz qohum əqrəbəsi də nələr o atqaz eləsin bunlardan. Bu nəyə görə 6 milyon əhalini bu Azərbaycandan qovubdu? Və burada oyun gedir də, xüsusi oyun aparılır burada ki, bütün Azərbaycanın əsas vuran qolları Azərbaycandan çıxsın ki, əməlli başlı dövləti də düğünləri kim idarə edir? Ermənilər idarə edir də, Yezidi Kürdlər idarə edir də. Orada bir dənə Azərbaycanlı bir kişisi varmı, bir xanımı varmı? Hamısı başa, hakimlər hamısı Yezidi Kürdlərdir. Baxın da özünüz baxın da, prokuratur hamısı dolub Yezidi Kürdlərdir. Daxil İşlər Naziri Yezidi Kürdlərdir, ermənilərdir. Yəni ki, bu separatçı neynəməlidir ki, bu separatçı bilir ki, bunun öz qohum əqrəbəsi buradadır. Rahatsanlıdır, gəlib oturacaq orada. Rusiyadakı bunların ən böyük, necə deyərlər, dayağıdır. Hər iki tərəfdən bu, yəni bunlara, bu ermənilərə burada yol açılıbdır. Necə lazımdır, ha? Tarixi də dəyişdirirlər. Özün görürsən ki, bütün bizim qədim tarixin başına it oyun açıblar bunlar. Yəni bu bilərəkdən xalqı da Azərbaycandan qovmaqla buranı təmiz baxıb görəcək ki, böyük Ermənistan var artıq.
Yani bunu görəcəyik. Yani ki, çünkü xalq yatır, xalq içində, xalqın da içərisində lazım olan siyaset aparanların da ortada birliği yok. Hamma ağa bu inekleri kim sağa? Hərə bir yana sür, hər cürbəcür şey təkliflər edir. Yani biz dünənlərdə, sıra gündə bir o sözü dedik ki, xalqın bir balaca atımlıq barıtı qalıb. Açıq deyirəm sizə. Bax, o barızı da hamısını istəyirlər, ayırsınlar ki, hamısı qalsın ayağı, onu da vurub təpəsinə əssinlər. Maraqlı odur ki, maraqlı odur ki, Zəki bəy, maraqlı bir dəqiqə kabul edin, kapatın. Aha. Deməli, Zəki bəy, maraqlı odur ki, maraqlısı nədir, bilirsinizmi? Bəli. Maraqlı odur ki, mən bunu qoyun, şey eləyim. Maraqlı odur ki, nədən bax bunu, babı bircə dəqiqə, dəyərli həmvətənlər, dəyərli soydaşlar, bax, separatçı rejim və bütün hökumət Türkiyə kanalları paylaşır. Bax, Dağlıq Qarabağda, Qarabağda ayrılıqçı erməni liderlər yönətimi fəs etmə qərarını iptal etdi. Baba, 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 ən böyük Euronews, bütün kanallar bunu verir. Niyə Azərbaycan bunu paylaşmır? Baba, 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 dünən qərar veriblər burada. Niyə görə bax qayıdırlar, Qarabağa qayıdırlar, separatçı rejim. Nə təri, burada nə təri, yəni mən başa düşmürəm. Bunu bütün dünya yayımlayır, Avropa yayımlayır bunu. Türkiyə yayımlayır, Türkiyə. Niyə görə Azərbaycan efirlərində yayımlanmır? Çünki ağıllı adam düşünəcək ki, bu separatçı rejim Paşinyanla düşməni idi. Bunlar Putinin rejimi idi. Deməli, bunlar yaratsa, o qərarı Putin dedi iptal elədilər, Putin dedi təzdən qərarı qəbul elədilər. Baxın, ha. Mən sizə haçan demişdim, ay millət, boş şeydi. O separatçı rejim yenidən ortaya da çıxacaq, İlham Əliyev onu Qarabağa da gətirəcək. Demişdim. Zəki bə, nə tər bütün dünya mətbuatı indi yayımlayır, amma İlham Əliyev yayımlamır. İlham Əliyevin kanalları yayımlanmır. Niyə? Niyə İlham Əliyevin nə ola, deha mı deyəcək dəmir yumruq nə oldu? İlham Əliyevdən Putin dostuydu, müttəfiq idi, separatçı rejim də Putinlə dostuydu. Deməli, İlham Əliyevin oğrəşdiyi var burada. Elə deyilmi Zəki bəy? Buyurun. Elədir. İki yüzlüdən də beş betərdi bu adam. Bax ki, hər bir halda ki, bu durub, yəni AzTV kanalında Putinin promot çıxışını qoyursa rus dilində, amma Türkiyədən bir çıxış olanda onu tərcümə edirlər, ondan sonra hiç danışırlarsa. Bu bir qeyrətlərdən nə gözləyirsiniz? Avalan, başa düşmək lazımdır. Bunlardan Zəki bəy, mən atıb var, baba, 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 4 dənə ən böyük Türkiyənin, baba, baba, kaç sayfa paylaşmış, bax. Türkiyədən atırlar dostlar, bax, bax, bax. Baba, bu bircə dəqiqə dəyərli həmvətən. Baba, budur, bax, 4 dənə səbəb, budur, baba. Adamın özü nömrəsi düşməsin, bax. Qabil, baba, bax, bir burada paylaş, ən böyük səhvələr, ən böyük hamısı atıb, baba, yazır ki, mənə indi açmıram bir-bir. 4 haber, böyük haber sayfası paylaşmış hələ. 4, bu bizdə 5. 5 dənə Türkiyənin ən böyük səhvələri, sayt, devlet saytıdır, paylaşır. Ancaq İlham Əliyevin bir dənə saytı paylaşmır. Niyə? Niyə? Dəyərləmədənəm, o efirdəkilər xayiş edən bəyənin də, xayiş edən bəyən. Bəli, bəyənin paylaşın ki, hamı məlumatda olsun bundan ki, görünəcə hansı satqınların içindəyik biz, hansı alçaqlar Azərbaycanı idarə edir, xalqı nə zülümə qoyur, xalqı nə vəziyyətə salır, nə uşaq pulu var, nə sərhədlər açılıdır. Yəni bu sərhədləri bax, səbəb nədir? Covid-dən qorxursan, Covid qutarıb da, Covid harada var ki, nə Evropada, nə o yanda, heç yanda yoxdur. Amma görsən nə deyir orada İlham deyir. Sərhədləri ona görə bağlamışam ki, dostlar üçün açıram, düşmənlər üçün bağlayıram. İndi gəl aid eləyək görək, bunun dostları kimdir, düşmənləri kimdir. Nətər olur ki, İranına sən şəhid bəpələrini bıraxırsan, sən Ukraynanın üstünə ruslar atsın, Azərbaycandan, bir də gəmilərlə Xəzərdən gedir də bu İranın silahları Rusiyaya. Amma ki, deyirsən ki, dostlar üçün atsam düşmənlər. Deməli, Azərbaycan xalqının da evlatları Rusiyadan, Orta Asiyadan qayıtmaq üçün onlar üçün sən bağlamışsın. Deməli, düşmən Azərbaycan xalqıdır. Zəki bəy, belə çıxır da bu da. Zəki bəy, başa dönüm sən. Bax, mən dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Lənkəranda, Lənkəran bazarında olacaq, ən çox da burada olurdum.
göstərim sizə. Dəyərli vətənim, mən Lənkəranda baxın. Görün neçə il bundan qabaq. 30 il bundan qabaq, 30 il deyim də 92.000-ci il deyək. 99-cu, yox 99-cu, 2000. Lənkəran gedib gəlirdik də. Yəni mən özüm Cəlilabadda oldum. Deməli neçənci ildə? 99-2000. 2002-nin axırı idi yoxsa 2003-cü il idi. Mən artıq Lənkərana qonaq kimi gedib gəldim. Sonradan şey 2003-cü ildə bizi köçürdülər ora. 6 aydan da sonra oradan kursatlar qaçdı gəldik. 6 ay qaldım orada. Amma qalan uzun illər mən Cəlilabadda oldum. Deməli hərbi hissəmizin batalyonları oradaydı. Mən getməmişim. Həmişə həsrətlə deyirdim ora nətər olur. Nəsə axırda getdim gördüm. Baxın Lənkəranın bazarı. Lənkəranın bazarı, bax bura bazarıdır ha. Bax orada da diş düzəldən var idi, orada dişimi düzəltdirmişdim. Bax, qardaş, neçə il keçib? 20 il bundan qabaq da belə idi, indi də belədir. Baxın, ay avtobuslara bax, ay Zəki bəy. Alabaş, ha, görürəm. Qarabaş, görürəm. Bax, bax o Qarabaş, Alabaşa bax, ay. Azərbaycanın ən dilbər cuşəsi. Mən deyərdim, ən gözəl cuşəsi. Çayı var, özdə necə lazımdır. Dənizi var, subtropik zonadır. İnanın Allaha, mən görmüşəm də o Lənkəran. İnanın, həqiqətən gözəl yerdir. Oranın gözəlliyi, oranın təmiz dənizi, heç çarda tapanmazsınız. Qızılağaz meşəsi, Qızılağaz meşəsi. Lənkəran kimi dilbər guşənin bazarı bugündədirsə, qardaş, qardaş, baxın Lənkəranın bazarına, ay ki, baxın, ay, bu talışlardan qisas alır, ay, İlham Əliyev. İlham Əliyev qisas alır bu talışlardan. Maşınlara bax, sən Allah, 06, 07, avtobuslara bax, ay, bo, ağzına daşacağım İlham Əliyev. Deyir, analoqu yoxdur ölkənin. Analoquna da soxasan, dədə loquna da soxasan, nənə loquna da. Belə ölkə olar, xiyarxaniyə döndəriblər. Zəki bəy, izazə verin, bir iki dən burada şeylər toxunum. Deyil, qabül. O xalqımız xəbər tutsun çox şeydən. Deməli, baxaq, burada yolka açdı da burada. Buna bax, bax, buna bax. Qadan maşinlikdir, özün maşinliksən, sən bu işdə fiksən, dədənlə sən birsiz. Həval olsun bunu kim yazıbsa. Həval olsun. Halal olsun. Yolka açdı Gəncədə. Haram yolka. O piyanıskalıq eləyib ancaq götünü kabinetdə verən Gəncənin icra başçısı. Nə oldu? Qəhrəman Yunis ağzından atdı. Nədir o icra başçısının? Təzəsi gəldi. Təzəsi. Ancaq otaqda ayıq vaxtını tapmaq mümkün deyil. Ancaq piyandır. Bir petuğu da veriblər ora başmolla. Axund veriblər Gəncə kim şəhərə. Dəyərli vətənlərim. Petuğu qoyublar ora, özünü tanıyanlar məscidə gəlməsin. Məndə olan məlumata görə hətta məsciddə pis işlərlə məşğuldu. Deyərlə mədənlərim, belə bir qəhrəmanlar diyarı olan Gəncə şəhərinin belə axundu olanda, elə icra başçısı olanda, Yunis kimi qəhrəman oğlu türmədə yatanda, ən böyük şəhid qazi verən Gəncənin əhalisi sakit qalanda. Bax, yolka da təpələrinə uçur, uçur. Bax, haram yolka. Haram yolka, baxın. Amma... Bax, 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 bax. İndi aşağı. Dəyərli əmətlərim, görürsünüz ki, yolka da necə uçdu. Dünyanın hər yerində küləhlidir. Dünya balaca dünyadır. Bu arada biləsiniz, ha, biləsiniz. Biləsiniz ki, başqa elə bizim bu günəş planetinin, dəyərli həmvətənə, bu günəş, demə, bizim bu günəşin, deməli,
bizden de yakın olan bir planet tapılıbdır. Deməli, bizim galaktikada bu güneş sisteminin etrafında sadece bizim yerden 2,5 dəfə böyükdür. 90% suyla, okeanlarla əhatə olunubdur. Sadece bir tarafı karanlık olur. Karanlık deyəndə o Rusiyada var ya, o 6 ay karanlık, 6 ay şey olan kim. Bir tərəfdə el olur, bir tərəfdə çox istidir. Sadəcə günəş vuran tərəfdə, ekvator tərəfdə yaşamaq mümkün deyil. Çox istidir. Yəni bizim planet kimi fırlanmır öz oxu ətrafında. Yerindəcə durubdur. O planet yerindəcə durubdur. Bu arada amma bizim galaktikada başqa bir günəş sistemi də var imiş. Yəni bu artıq dini alt üst eləmək deməkdir. Başqa bir galaktikada var, günəş sistemi var. Yox, üzr istəyirəm. Bizim galaktikada günəş sistemində bu başqa planetlər var. Orada yaşamaq olar. Deməli bundan da başqa bizim galaktikada, galaktika bilirsiniz, yəni 250 min galaktika var. Galaktika büyüdü. Demeli çoxdur. Hərəsinin də tərkibində 200, 300, 500 min milyon planetler var. Bizim galaktikada başka bir güneş de var. Bizim galaktikada başka bir güneş de var. Ve o güneşin etrafında 6 planet yaşamaq olar. 6 planet devrilir. Nəsə, gücü vermək lazımdır NASA'ya. Buranı sıçdıq, batırdıq bu planeti. İndi gedək, o biri planetə gedək. Deyir, Qabir, hazırlayan söhbətinə döndü sənə söhbətinlə. Hazırlayan babası deyir ki, ayına gəl köçək buranı biabır eləmiş işte. Deyir, abalı, o dağ ki bizdə var, hara geçir oranı biabır eləyəcəyik. İndi bu həmin məsələdir. O 40 düşən toyuqlar olur, ağzını belə açır. O parola toyuqlar, ağzını belə açır yumurayı, 40 düşən toyuqlar. Toyuq ən çox xəstəliyi olan canlılardan biridir. Nəysə, onun ki bir dənə tükünü bir kəndə aparıb turluyursan bəs eləyir ha. İlham Əliyevin də bir dənə götündən tük çəkib o planetə tullamaq bəs eləyir ki, orada korrupsiya baş alıb gedəcək. Bəs sıralım. düz. Deməli, keçək burada aşağımız qədər. Norveçin Equinor şirkəti, yəni əzəmət, uzun sözün qısası, Norveç ağıllı devlətdir, ağıllı devlət olmasa bu qədər irəlidə olmaz. Norveçin şirkətləri artıq dedi ki, biz daşınırıq, Sokar dedi ki, ucuz qiymətə ver, alaq. Və Sokar ucuz qiymətə, çox-çox ucuz qiymətə Norveçin hissələrini deməli mal varlığını təhvil aldı. Norveç Azərbaycandan çıxdı. Bundan qabaq Hollandiya və başqaları çıxmışdı. Hətta BP də çıxıb, böyük bir hissəsi çıxıb BP-nin. Hamısı çıxacaq. Deməli dəyərli mədələrim, dəyərli soydaşlarımız, Equinor Azərbaycanda hissələrini Sokara devretdi. Çünki Norveç ölkədən çıxır. Buna baxın. Neft-qaz ölkəsi. Salam, hörmətli insanlar. Mən bugün Keçeli şəhərində 20 nömrəli məktəbdə hal-hazırda dərs olan bir müəlliməyəm. Bax, nə ışığımız yox, nə kombi sistemi işləmir. Uşaqların çoxu xəstədir, görürsüz gəlmirlər. Boş partaları görürsüz. Mən qəhrəman müəllimə müraciət elədim. Dedi ki, müəllimə, məni narahat eləməyin. Və hətta axırda da bir davay sözü də dedi ki, mənə zəng eləməyin, davay. Bilmirəm, bir müəllimlə. Direktora deyir, çay direktora, ölür uşaq soyuqdan. Qırılıb batır, hamı xəstədir, mən xəstə, uşaq xəstə. Direktor deyir, davay, vızqırt buradan. Fikir ver, ha. Danım yol vermir ki, bu uşaqlar soyuqdan hər il biz bu əziyyəti çəkirik. Xəbərlərə qədər gəlmişdi, keçəni çəkmişdilər. Yenə kənd xəbərlər də deyir, çəkmişdilər. Yenə kənd məktəblərində yaxşıdır da bir balaca. Odun peçizat qoymağa icazə verilir, odun yandırırlar. Məsələn, Toz rayonunun rayon məktəblərində cəmi 2 məktəbin, bax Toz rayonunun məktəbində cəmi 2 məktəbdə sistem yaxşıdır. Bir Puşkin məktəbi, bir də Rus məktəbi. Qalan bütün məktəblərdə ya bax bu gündədir,
ya da odun peçi yandırırlar. Mahir Ələkbərov, Bozağanlı məktəbi, böyük məktəblər də hamısı ya 500 min, mindən çox uşaq olan Bozağanlı məktəbi, Nunuş məktəbi deyilən, bu birisi məktəb Mahir Ələkbərov adına olan, hamısı da hamısı. Allah zatı qırılsın İlham Əliyev. Bugün silahlı qüvvələr daha 1040 hərbiçi, Rus hərbiçisi bugün öldürüldü. 1040 Rus hərbiçisi. Putin gizli şəkildə atəşkəsə və danışıqlara getməyə hazır olduğunu gizli şəkildə bildirib Putin. Deməli, dəyərli vətən keçək burada. Süni yumurta satırlar. Ölkədə daha, baxın ha, baxın ha. Onu qoy, bir al, almasınlar. Qabil deyir, ha, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Bax, bunu deyirəm, hər kəs bilsin, hər kəs paylaşsın. İlham Əliyev göstəriş verib, bütün Azərbaycanda cücə fabriklərinin bütün yumurtaları Rusiyaya verilir. Təsəvvür edin ki, bir partiyaya heç 10-15 gün çəkmədi, 36 ton yumurta nə deməkdir? Biriz birini 100 qramdan, 50 qramdan götürəndə 360 min yumurta deməkdir. Dəyərli vətənlərim. Dəyərli soydaşlar, burada milyon yumurta demək. Neçə milyonlar. Yəni, İlham Əli bütün yumurtalarını Putinə göndərir. Azərbaycan xalqına da 90% süni yumurtalar satılacaq. Ay millət, o süni yumurtanı 2 dəfə Almanya'da mən də görmüşəm. Çindən gətirirlər onu. O Çində istehsal olunur. İki dəfə qabağıma çıxır mənim süni yumurta. İnanın Allaha deyirəm. İnanın Allaha deyirəm, ha, inanın Allaha, baxın süni yumurta nə təridir. Süni yumurtanı peçin üstə toluyursan, ha, bilmirsən nə təri eləyəsən də, bu nə tər sünidir, onu tapmaq çətindir ha biraz. Süni yumurta görsən, pişibdir də soyutma, sırazı hiss edilir, qayqanaqda gec hiss edilir. O süni yumurtanı tökürsən, ya peçin üstə toluyursan, sarısını. Ya ağını. Görürsən əriyir, çıxala kim. O süni yumurtadır. Bütün Azərbaycan xalqı artıq süni yumurta veriləcək və Çin şirkətləri, nəm Çindən gələnlər düzəldirlər artıq. Bakıda fabriklər var, otururlar oradaca. Oh! Milyonlarla yumurtanı bir gecədə istehsal edirlər. Milyonlarla. Dayanmadan. Bax, süni yumurtanı belə düzəldirlər. Bax, göstərirəm. Özü də Bakıdır. Göstərirəm sizə. Bax. Dəyərli vətənlərim, süni yumurtadır, süni yumurta axır ki, bizim ölkəyə də gəldi çıxdı. İlham Əliyev bütün fabriklərin yumurtasını, hamısını verir Rusiyaya. Artıq Azərbaycan xalqı 90% yumurtaları süni yumurta yiyəcək, süni. 90% süni yumurta yiyəcəksiniz, ay qardaş. Birbaşa ölüm demək, 50 yaşdan çox yaşamayacaqsan. Hələ 50 yaşına çatsa böyük şeydir, abala. 50 yaşdan da aşağı. Baxın, dəyərli vətənlərim, Azərbaycan da artıq, baxın, süni yumurtalar gəldi ölkəyə. Bəs salam. Artıq birbaşa Azərbaycanda istehsal edilir, bax, bu süni yumurtalar. Bax, o da, Azərbaycanlıdır, baxın. Baxın, Azərbaycanlıdır. Əzəm vətənlərim, bax, mən Almanya kimi bir yerdə 2 dəfə qabağıma çıxıbsa, dostlar, Azərbaycanı sökəcəklər, dağıdacaqlar. İndi baxın internetdə girin, süni yumurta ilə həqiqi yumurtanı necə ayırt eləmək olar? Orada çox ayırt eləməyin növləri çoxdur. Ayırt eləyin, almayın. Hər kəsin yaşadığı bölgədə fabriklər var, zavodlar var. Hər kəsin. Orada işləyən tanışlar var. İndi bir əziyyət də verin özünüzə. Yumurta zavodlarında, yumurta fabriklərində işləyən tanış tapın, yaxın adam tapın. Ola bilər Tovuzdasan, eləmi? Allah canını sağ eləsin. Tovuzdasan, dost axtar, tanış axtar, siyəzəndə, orada, burada, qardaş, mənə yumurta tap ki, 50-sini, 100-ünü, 200-ünü birdən al, qoy evə, xaladenikə doldur. Nəm, pusat qış vaxtıdır, də soyuqdur. Qoy xaladenikə, qoy çölə xarab olmayacaq dərəcədə də hava. Və heç olmasa, ayda bir dəfə zakaz elə yiy, yoxsa, and olsun Allaha, inanın Allaha, mədənizdən başlayacaq xərçək. Mədə kimi. Mədə
Hər şeyin gəlib keçdiyi yerdir, amma ən təmiz orqandır. Oy, boy, boy. Mən mədəmə görə başım bəlalar çəkib, mikrob düşüb mədəmə. Axırı ki, sağaldım, hər şey yaxşıdır. Ancaq istəmirəm siz də mənim günümə düşəsiniz. Ona görə, dostlar, artıq bir əziyyət də verin özünüzə. Yumurtaların hamısı, hamısı. Mən evi yoxsa örgənərəm sabah efrimdə süni yumurtayla o biri yumurtanı necə bilmək olar, onun bir neçə əlamətlərini çatdıraram sizə. Evi yoxdur. Hələ keçək başqa məsələyə. Mən gedəm gələ orada kömək istəyəm. Mən gəldim ki, mən hökumətindən, buradan prezidentdən kömək istəyəm. Mən icazə vermədilər ki, mən dərdimi deyəm. Heç yaxın buraxmadılar, dedilər ki, olmaz. Polisdə hər tərəfimiz üst qulası olmaz, icazə yox. Olsun Allah, ha, ayaqqabımın altı cırıqdır mənim ayaqqabım. Ayağım suyun içindədir mənim. Bax, mən bu vəziyyətdəyəm. Mənim heç pulum yoxdur ki, mən özümə bir ayaqqabı var. Səhər tezəm sınışam, dört uşaqla acısın. Küçələrdəyim, uşaqlar da ağlasın. Bir qəpiyim də yoxdur ki, uşağa bir qırışqıdan zaten alam yetişdirim ki, bir ağlamasın. Açsan? Biz dözürük, cəhənnəmə ki, həndə uşaq dözə bilmir. Bizə yan kömək edib, bizə dəstək eləyir ki, bizdə yaxın bir yoxdur, harada qalacaq heç bilmirik, qalmış Bakının küçələrində. Deyəm, axırda uşağını apardı, birini detdoma qoydu, fikir ver, ha. Uşağını apardı, birini detdoma qoydu. Orada da dəhşətli vəziyyət, orada uşaqlar var ki, detdoma qoyublar, əxlaqsızlığa gedib anaları. Demək olar ki, yardan çox elə qadınların evladlarıdır ki, qoyur ora. Əxlaqsız qadınların da pulu yaxşı olur, uşağa biraz aynı oyun gətirir. Amma vay o günə belə ata, ana sağ ola, uşağı detdomda ola. Vay, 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 vay. Oy, oy, oy. Gör, bu alçaq nə vəziyyət yaradıb Azərbaycanda. Biləsuvarda da qazi artıq böyrəyini satışa çıxardıbdı. Biləsuvarda qazi böyrəyini satışa çıxardıb. Böyrəyimin birini ehtiyacım qapımdan satıram. Ehtiyacım olduğuna görə satıram. Bu nə idi familiyası? Qurbanov Nurlan, Qazi, Biləsuvar rayonundan Qurbanov Nurlan. Mən Qurbanov Nurlan, Biləsuvar rayonunda yaşayıram. Böyrəyimin birini ehtiyacım qapımdan satıram. Ehtiyacım olduğuna görə satıram. Kim istəyirsə, kimin ailəsində və kimin yaxınlarında donoram. İhtiyacı olan varsa mənə əlaqə saxlaya bilər. Nömrəmi deyirəm, tam sağlamdır. Heç bir problemi yoxdur. Əlaqə nömrəsini deyəcəm. Səninə yerdə də yoxlatdırmağa hazıram. 070-904-40 əlaqə saxlaya bilər. Qazi böyrəyini satır. Yəni söz verəcəm Zəki bəyə. Bu qaziyə deyirəm, Biləsuvarın getsin orada. Şərəfli evladlar var Biləsuvarda, Geys var, Əliyev Geys, Əl sahib oğlu var Biləsuvarda, qeyrətli oğlandır. Getsin mənim adımdan onun yanına getsin, xahiş eləsin. Sonra orada İmanov Ceyhun var, İmanov Ceyhun o zaman hərbiçi olubdur, onu da elə şərəfli oğlanlara hərbidə yer yoxdur, onu da aralayıblar hərbidən. Ceyhun, İmanov Ceyhun var. Qüsarda, orada, burada işləyib mənlə. Getsin o Səliyandadır, ona yaxınlaşsın, şərəfli insan. Sonra orada Səliyanda var, fərman var, o Almaturəyən, kulturist fərman. O mənlə bir kurs aşağı oxuyub, yaxşı oğlandı, şərəfli oğlandı. Bu yaxından da evladının toyu oldu. Allah xoşbəxt eləsin. Getsin o fərmanın yanına. Ən əsas da Qeys Əl sahib oğlu. Getsin onun yanına mənim adımdan xahiş eləsin. Onlar şərəfli adamlardır. Gələcəkdə hökumət dəyişəndə onların xüsusi o elə şərəfli oğullara yer veriləcək. İlham Əliyev elə şərəfli oğlanları məhv eləmək də məşğuldur. Yəni o qaziyə çatdırın ki, yəqin ki onun ətrafından kimsə var, deyən Qabil Efrə verirsən. Dedi getsin mənim adımdan yaxınlaşsın, xahiş eləsin. O fərman, Qeys Əl sahib oğlu, Əliyev Qeys. Və yaxud o Ceyhunu tapsın, İmanov Ceyhunu. Kömək eləsin. Muxtar mı? Muxtarov, zat çox var ki, Biləsuvar. Biləsuvardan o bölgədən belə hadisə görəndə ümumiyyətcə mən dəhşətə gələn. Çünki o bölgənin qeyrətli, saysız hesabsız qeyrətli olanlarını mən tanıyıram. Yəni ki, bunun problemini həll eləyək, böyrəyini satmasın.
Zəki bəy, siz nə deyə bilərsiniz bu barədə? Buyurun. Bu dəhşətdir Qabil, həqiqətən. Ya təsəvvür etdirginən ki, hələ bu bir qeyrət utanmaz utanmaz da seçki kampaniyası özünü şey edir. Yani hələ bir tərtər hesabının bir cavabını verməyibdir. Hələ bu yanında qazilər, yani nə qədər erməni öldürə bilmədi, 80 qazını bu öldürdü. Hələ bu ilə belə də özünü şey edir. Seçkiyə namizə deyil. Zəki bəy, özür istəyirəm. Bir ara, bax, qadan alayım. Bu hələ bir, bəli, belə bir mənə çox adam atır ki, bax, belə bir şey atır ki, siyahı tutulur rayonda, nəmi iş yerində, yapçılar gəlir, nə bilim nə, güya ki, İlham Əliyevə səs vermələri üçün imzalar alınır, nə bilim nələr. Mən başa düşürəm, seçim var ki, orada bir rəqib var ki, orada cəmi 3-4 nəfər Zahid Oruc, Mahid Oruc, nə bilim şey, nə bilim o Elçi bəyin avtoxasını daşıyan, nə də o, xıx eləyən razıqlar, qüdrət. Tulalar var orada ancaq, tulalar. Tulalar çıvaldı, İlham yaxşı oğlandı. O seçilməlidir. Biz də oturmuşuq da burada elə-belə. Orada adam var ki, zaten seçmək edən olacaq ki, adam var ki. Birinci, getməkdən getməməyin mənası var ki. Yəni, sadəcə nədir bilirsiniz Zəki bəy? Yəni, insanların üstə gedin, imzalatdırmaq, səs. Yəni, sadəcə həqiqətən bir daxildə seçim auditoriyası, yəni seçim kampaniyası yaradırlar. Güyə gedir, güyə gedir. Güyə seçim olacaq, güyə həqiqətən xalq seçdi, güyə belə. Ala bax, ağzına daşıcağım İlham Əliyev, ala bax, ala bax, eşkən, bax, əzəmə, buranı da şeyli, buranı kəsib verərsiniz. Kəsib verərsiniz. Kəsib verərsiniz. Kəsib verərsiniz. Zəki bəy, deyəsən məndən küsürsən ki, demirsən ki. Yox, at tövbə, at tövbə, at tövbə. Yox, yox. Deyil əhmətələr. Bilirsən, Qabil, mənə çoxları zəyi vırır. Məsələn, bir neçə nəfərlə, çoxlarla danışıram da, söhbət edirəm, zəyi vırır və dilər ki, ay, Zəki kişi, Qabil belə qəşək-qəşək, bir diyorsan orada başlayır, indi mən də başa sağlam onu. Sonra belə, doğrudan düzdirsən, Zəki kişi. Deyən nəqarətidir, o nəqarətidir, o şiir deyəndə var, o nəqarət oxumur. Ha, deyirəm, bəvaqədən gəlir ona, deyirəm, bəvaqədən gəlir ona. Başı, meyxanası var, məsələn, meyxananı bəvaqədən deyirə. Deyirəm, Qabil də məsələn, biliyorsunuz, bir söz danışır, eylir, bəvaqədən gəlir ki, sənin bilə, bax, filan ye. Baxıb görsək ki, nöqtəsinə vurdu, peçatını vurdu, ştampını vurdu, qoydu ortalığa, tazi getirir. Desələr ki, buyur Qabil, davam edir o söhbəti. Desələr ki, Qabil, bax, məsələn, hansısa bir orqanı, ya əlini bax, buradan kəssən İlham gedəcək. Ya bax, İlham başqası atılı 16 mərtəbədən İlham gedəcək, öləcək. Yəni, sən, Allah eləyərəm, and olsun Allah eləyərəm. Nəsə, bana görə eşkək çox... Bunu yəqin ki, ayrıca kəsəcəklər, blog, şey, buradakı qardaşlar paylaşacaq. Görək, Mağara Media və indi bir qazimi qardaşımız da zəng edib qoşacam ona, səbirli olsun deyin, qazi qardaş. Deməli, Mağara Media və Qabil Türkoğlunun Haqsızlığa Susma kanalında Eşkəhlər və İlham Əliyev səs verməyə qoyulmuşdu. Görək, indi İlham Əliyev töküb cəmatı orada, burada idarəni güyək ki, xalqın gözünü pərdəliyir, güyək ki, bir seçim gedəcək, həqiqi seçim gedəcək, daxil auditoriyanı allatmaqdan. Amma görək, dəyərlə vətənlərim, eşkəhlər nə qədər səs toplayıbdır, eşkəhlər. Yoxsa İlham Əliyev nə qədər səs toplayıb. Deməli, birinci keçək hansı kanala? Mənim kanalıma. Deməli, birinci keçək ilə Mağara Mediaya. Mağara Media, baxaq. Eşkək. Deməli, bildiyiniz kimi, hamının tanıdığı sevimlisi Elşad Məmmədov qoymuşdu eşkəyi və mən də ona baxıb qoydum. Baxın, Azərbaycan xalqı, 4 gün öncə qoyulub, Azərbaycan xalqı xalqının yeni prezidenti kim olacaq? Baxın, 1. Xiyar, 2. İlham, 3. Eşkək. 5300 adam səs verib. 5300 adam səs verib. Baxın, 5300 adam. Xiyara səs verib 14 nəfər. Deməli, İlhama səs verib 34 18% xiyara səs verib, 34%
İlham'a eşçeye maşallah, eşçeye ses verip 48%. Yani eşçeyle xiyara verilen ses 66%'di, İlham Əliyevə verilen ses 34%'di. Baxın, indi bunu yapın səhifəsi orada burada da paylaşıblar ki, davay qaldırın da bunu. Baxın, real budur bax, İlham Əliyev. Xalq eşçeyi prezident görmək istəyir, amma İlham Əliyevi görmək istəmir prezident. Baxın, baxın dəyərli həmvətən, eşçey İlham Əliyevdən görün nə qədər çox səs toplayıb eşçeydən xiyar. İndi gəlin Qabilə baxaq. İndi gəlin Qabil Türkoğlunun kanalına baxaq, Haqsızlığa Susma kanalına. Mən deməli Elşad bəydən gec qoydum, səs verməyə gec qoydum. Mən 3 gündür qoymuşam, 3-cü gündür. Baxa görə dəyərlən vətənlərim, baxın. Baxın, dostlar, baxın. Prezidentinizə səs verin. Baxın, prezidentinizə səs verin. Boz eşşək 74%. Neçə nəfər? 4200-ə yaxın adam baxıbdır. 4200-ə yaxın. Boz eşşək 74%. Baxın. İlham Əliyev. Baxın, boz eşşək 74% səs toplayıb. İlham Əliyev 14%. Mehriban Əliyeva 5%, Bayram Nurlu 7%. Baxın, Bayram Nurlu 7%. Bax. Baxın, artı 4-cü günə indi keçdi ha. Ba. Dəyərləmə, görürsün. Bayram Nurlu belə Mehribandan 2 bal yuxarıdır. Yəni Bayram Nurlu ilə eşşəyə üst üstə gəlsək, Bayramı eşşəyə mindirsək, neçə eləyir dəyərlə vətənlərim? Baxın. Bayramı eşşəyə mindirsək 81% eləyir. 81%. Elə deyilmi? İlhamı da Mehriban üstünə çıxartsaq, cütləşdirsək, dəyərlən vətən nə qədər eləyir? 19%. Baxın, 19%. 81-19. Bu xalqın 81% istəyir eşşəy olsun prezident. Zəki bəy, nə deyərlər bu var? Mən burada məni ən belə deyə bilsən bu vəziyyətə görə şoka salan söhbət oldu ki, abalam, bu ilhama səs verənlər deyirlər ki, eşşək olmasın, ilham olsun prezident. Bu laf dəhşətdir, başa düşürsən. Öpürü qoyduk bu bağla məsələsi. Yəni... Bu qədər də ağılsızlıq olar. Bu qədər də düşüncəsiz, yəni bu səs vermədə iştirak eləyən ilhama səs verənlər nə qədər də ağılları yoxdur. Dilə eşşək olmaz, ilham olsun. Bu laf dəhşətdir. Eşşəyə verənlər halaldır. Eşşəyə verənlər halaldır. Halal olsun onlara. Eşşəyə birbaşa deyir, mən eşşək olsun, o olmasın. Amma ilhama səs verənlər, yavrçılıq... Dəhşət orasında deyə, düşüncələri yoxdur deyə. Yəni ki, bu demək, bilirsən necədir, yəni ilhamın, yəni ki, eşşəkdən biraz yüksəkdir də, mənasını verir ortalığa çıxarmaq. O ilk məhəbbət söhbət var, o belə bir mahnı da var deyəsən, ilk məhəbbət, nə bilim, nə olar, nə gedər, belə bir mahnı var. İlk məhəbbət. Bu məmurların hamısının çoxsun ilk məhəbbəti eşşək olur. Eşşəkdən cinsəl əlaqə keçir. İnan ki, Siyavuş Novruzov eşşəyin hətta dodaqlarını öpürmüş. Dodaqlarını. Zürafə ilə toşanı. Zürafə ilə toşanı sevişməyini eşitirsən. Zürafə toşanı dalına keçir. Dın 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 gelir. Sonra gedir dodağından öpür. Qalxırıq belə yuxarı. Hər o boyda yox da gedir. Sonra türkü deyilə başı qarabdır. Elə o dodaqları öptür. Elə oranı öpkülər elə orada deyilənlər. Sonra deyilən düz deyilmişsən. İndi Siyavuş Novruzov eşçəyə dalını qayırıb dodağını öpürmüş. Sonra deyilənlər hələ. Fətbər oğlu elə qayıdığı yerdə bu Siyavuş Novruzov sən bilirdin ki qurbanın qovumudur, Qabil, onu bilirdin.
Ey, hamısı, cırıqların hamısı bir-birinə qohumdur. Cırıqlar... Ha, onu düz deyirsən. Onu düz deməli, deyirsən. Hadi, hadi. Zəki bəy, burada bir şey də mənim qarşıma çıxdı. O gündən bizdən də küsübdü Vilayət Eyvazov. Küsübdü Vilayət Eyvazov ki. Niyə? Niyə küsür? O, maşallah, o öz işində doldu. O gündən bir səhətim yaxşı olmadı. Dərmanlar içirəm. Mən sabah bitir dərmanı. Mədəmə görə də. Yəni, elə belə bir şey. Hadi, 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 hadi. Elə belə bir şey. Dişimdən mikrob keçirdi. O keçən müalicə elətdirmədim. İnfeksiya qalıbmış. Sözüm ondan getmir. Antibiotik içirəm. Yəni ciddi dünən də efiri tez bitirdim. Nə deyib gülmək lazımdır. Əsəbləşmək yox. Mədə beyinlə çox əlaqəlidir. Ha, biləsin. 100%. Adam görür ki, çox adam stres keçirəndə birinci qarnı tutur. Bir qarnı tutur stres keçirəndə. Mədə beyinlə çox əlaqəlidir. Deməli, bax burada mən sadəcə burada deməli mən ki bə məndən inciyəcək bu cavan oğlanlar. Yo, hər halda inciməzlər də indi görünür vacib bir şeydir də. Abi onda gəli onu göstərəsən, verəsən ki rahat olsun, başa düşsün ki nədir bu. Oldu. Ya. Zəki bəy səsim gəlirmi? Gəlir, gəlir, gəlir. Abi gəlir. Zəki bəy səsim gəlirmi? Gəlir, gəlir. Eşidirəm mən. Mən eşidirəm deməli hamı eşidir sənin səsini. Nə oldu? Zəki bəy siz ha. Qalın. Siz danışın. Abi o ha, video ha. Var idi qız. Hadi. Yani biz gerek hamımız bir şeye başa düşməliyik ki, həqiqətən də bu çətinlikdən qurtarmaq üçün və bütün bu necə deyirlər Rus şovinist imperiyasının tulasının əlindən, PPK Yezi Düşür komandasının əlindən qurtarmaq üçün yani biz nə etməliyik sualına hər birimiz cavab verməli. Hər dəfə bunu bizlər elə belə sizə demirik əzizlərimiz. Yəni Azərbaycan xalqımız, sevimli insanlarımız, mücadilə edənlərimiz. Gəli hər bir kəs bunu anlasın. Nə etməli? Birinci növbədə, birinci növbədə hamı, bütün mübariz insanların bir-birini tanısın ki, yəni ki, bu müqaviməti aparmaq üçün və bütün xalqa ayıltmaq lazımdır, bütün xalqa başa salmaq lazımdır ki, həqiqətən, bu Rusiya Azərbaycanda hansı siyasəti aparır və xalqımızı və Azərbaycanın təmiz milli istiqlalını tapdalayıb artıq. Yəni ordunun gəlməsi, təyyarə, yəni zolaqları yaratması, sərhədlərdə Azərbaycanın marionetkaya çevirməsi məsələsi var. Çünki bu rejim açıq siyasət apara bilmir. Yəni ki başa düşmək lazımdır ki Azərbaycanı biz demirik ki biz necə deyərlər adı nədir, özümüzdən yeni bir nəsə kəşf edib gətirəcək. Yox, əsas məsələ odur ki, deqradasiyanı dağıdmaq lazımdır ki, bütün hansı partiyalardan olurlarsa olsunlar, hansı rayonlardan olursa olsunlar, ümumi birliyə, xalqın ümumi birlik, el gücü, sev gücü məsələsi ortalığa qoymaq. Və bunun proqramını biz ümidvaram ki, sizə verəcəyik, yəni ki, hamı birliyə, bərabərliyə necə gəlmək lazımdır. Bunun üzərində əlbəttə ki, çoxdan da axtarışlar gedir, çoxdan da yəni söhbətlər gedir və bu məsələni həyata keçirtmək üçün yəni ki, biz yollar da axtarıq da bilirik də müəyyən qədər kimlərlə bunu həyata keçirtmək olacaqdır. Yəni ruhdan düşmək lazımdır. Bu rejimi həqiqətən biz Azərbaycandan təmizləməliyik. Əlbəttə ki, bu günləri siz rastlaşırsınız ki, çağırırlar ki, bəli, həqiqətən lazım nümayişə çıxmaq. Məsələn, filan kəslər tutulubdu, filan kəslər hamısı sadalanır. Amma bir nümayişə çıxmaq, mən anlayıram ki, bu hansı vəziyyətə gətirib çıxartacaq sizi. Və ona görə də sizə deyirəm ki, nümayişə o vaxt da çıxmaq lazımdır ki, güc, qüvvə də yanınızda olsun. Eyni bərabərliklə biz bir dəfə nümayişə çıxmalıyıq, bir dəfəlik də Azərbaycan dövlətimizi bu rejimdən təmizləməliyik. Bax, nümayiş belə olmalıdır. Başa düşürsünüzmü? Yəni, nümayiş elə olmalıdır ki, olmamalıdır ki, çıxdı o, məsələn, bir 500 nəfər, 1000 nəfər tutdular orada əsas adamlar kimlərdir, çırptılar, döydülər, apardılar, başlarına it oyun açdılar, oyun anda hər şey öldü, getdi. Elə olmamalıdır. Nümayiş bir dəfə olmalıdır, o nümayiş da bütün 50 obalı hamısı bir yerdə qalxmalıdır, onun da yanında güc qüvvə də olmalıdır xalqın öz içərisindən ki, biz də orada olaq, hamımız bir yerdə biz zərbəni vuraq. Hər tərəfli ki, yəni bu idarə də eləyə bilək biz bu. Böyük bir kütləni. Əsas məsələ budur. Yəni ki, bundan heç kim çəkinməsin. Buyur, Qabil.
Səsin gəlir mi indi? Vilayət Eyvazova bir padar ki Vilayət Eyvazova bir gəlir. Elə bayaqdan səni ona görə vırırdılar da, qoymurlar səsini. Gəlir mi səsin Zəki bəy? Gəlir səsin. Sənə istisal mı ona görə ki? Gəlir mi? İndi Vilayət Eyvazov üçün babu geyinir hələ. Allah Allah Allah. Oho, geyinir. Vilayət Eyvazov ancaq belə yekət göt yalır bax. Ancaq yekət göt bax. Oho, Vilayət geyinir. Geyinir Vilayət üçün geyinir. İndi baba geyinəcək, indi bu geyinmiş vəziyyətdə göstərim də bunu. Daha bunu geyinmiş vəziyyətdə göstərək. Bax, bax, bax. Vilayət Eyvazov səndən ötər daha bu. Bax, bax, bax. Bax, bax. Zəki bəy, öz aramız sən də belə baxsan. Belə baxsan. Zəki bəy də belə. O boyda dəmək olar. O boyda dəməyə qoymuşsan orada sən. O balam. Yo, Vilayət ölür belə şeylərdən təri. Gəl görüm, gəl. Kül onun başkinə, kül təfəsinə. İmkan ver Vilayət. İmkan ver Vilayət gəlir. Oh, oh, oh. Bax, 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 bax. Məmələrinin biri 14 kilodur. O Hollandiya inəyinin məməsindən yekəd məməsi. Yox, aşkələ. Vilayət Eyvazov, bax, o göt. Vilayət Eyvazov, o göt sənin üçündür. Bax, yalamağa verəcəm sənə bu götü. Qabül, bax, həsənə həqiqət edim. Düz, İlhamın başı boydadır. Bax, kəlləsi boydadır. Bax, bax. İlham mənim yaxşıdır, burnu şey oxşuyor, belə çömçəli qaraqlar var ya, belə soğuk. Qaşıya bilir, qaşıya bilir. Ha, Zəki bəy, öz aramız sizdən alın. Yoldan çıxartdım mən, Allah keçsin günahından. Deməli, dəyərləməkələrim, bu qaşıya götürmək. Burada önəmli xəbərlər gəlib. Türkiyə Müdafiə Nazirliyi 22 dekabr 23-cü il tarixində İraqın şimalında separatçılar terror təşkilatı üzvlərinin həyata keçirdiyi hücum zamanı 3 qəhrəman yoldaşımız şəhid oldu, 4 qəhrəman yoldaşımız isə yaralanıbdır, 6 separatçı. Nəredeyse şu separatçılar fikir verin. Əvvəllər deyirdilər ki, 3 separatçı, daha doğrusu 3 Türkiyə 3 şəhid verəndən həm 70 separatçı öldürülür. İndi buna baxın. Nərdəysə 7 nəfər bunlardan 4-ü ağır yaralı, 3-ü şəhid olubdur, 6 dənə də separatçı öldürülüb. O da yalan gerçək hələ bilinmir. Fikir verin. Görün indi separatçılar hansı həddə gəlib, Ərdoğan ordunu hansı həddə zəiflədibdir. Azərbaycandan 306 min ədəd süfrə yumurtasının ikinci partiyası Rusiya ərazisinə gətirildi. 36 ton, 636 ton yumurta 612 min ədəd edir. Nərdəyəsə 1 milyona yaxınlaşır. Baxın ha, təkcə birinci partiya 36 ton yumurta getmişdi. O da 1 milyona yaxın idi. Ha, ay İlham Əliyev. Ay, vallahi özün də yumurtalasan. 150 milyon deyir rusların sayı. 150 milyon. Sən bir ay ərzində göndərmişsən, deməli, 306 min ədəd bir göndərmişsən. 612 min ədəd də bir göndərmişsən. Yəni, 1 milyon yumurta göndərmişsən bir ay ərzində. Aya, özün yumurtalasan da 150 milyon rusları sən yumurta ilə təmin edəməzsən. Ha, şu an yolladığı yumurta 2 saatlıqdır satışda. O İlham Əliyevin yolladığı yumurta rusların heç yarısının nəm, 10%-nin heç bir günlük səhər yeməyi deyil. Putinə bax, Doniz kimidir. Deyir ki, bir gündə deyir, hər səhər 10 dənə yumurta yiyirəm. Axırıncı çıxışında deyir, 10 dənə yumurta. İraqın şimalında hava əməliyyatları keçirilir, nəmlə yiyir. Ərdoğan da başını qatırdı cəmatın orada. Gördü ki, Qəzza, İzrail söhbəti öldü. Deməli, silahın altındakı təyyarələr, gəmilər Hollandiyanın Ukraynaya təhvil verəcək o F-16 çox funksiyalı təyyarələr artıq verilir. 4 dənə ölkə verəcək. Ukrayna Almaniyadan 155 kaliberli mərmilər, Gepard və digər silah və digər zenit. Bu arada çox silahlar gəlir. Getdik. Kiyevə mühüm kömək. Niderland Ukraynaya qələbəni təmin etmək edə biləcək texnika göndərir. Niderland çox oyun çıxardır, maşallah olsun. Görək burada.
Türkiyə Silahlı Qüvvələri tərəfindən əməliyyat davam edir. Güclü çovğun və dumana baxmayaraq komandolar Pəncə Kilit bölgəsində. Erdoğanın oyunudur başını bıraxın. Erdoğan oyunu da artık xalq inanmır, bilmirlər nə qayralar. Getdik xəbərlərimizə. Getdik xəbərlərimizə. Daha Erdoğana biz inanmırıq. İlham Əliyev. Aferist ya Erdoğan. Aferist. Deməli, dəyərli vətən, keçək xəbərlərimizə burada görək. Hansı xəbərlərimiz qaldı biz o? Qazimizi qoşasıydıq biz. Elə deyil mi? Buna bana Zəki bəy iki kəlmə buna münasibət bildirsin. Mən də bura əl gəzdirim. Sonra qazilərimizi qoşaq. Deməli, buna bax, bir dənə buna baxaq hələ. Gör bizim. Hələ nənələrimizə bax ha. Daldan gedirim, sən də ki, hiç xoşlamayacaqsan özünü. Dal xoşlanırsa qabaq. Ondan da etkilər gəldi mən aldım. O bizim nəsildə böyük anekdot oldu Nazilə. Nəslinə soxum səni. Baxın, əzizim vətənlərim, baxın. Baxın. Oğlumu deyir ki, daldan gedirim, sən də ki, hiç xoşlamayacaqsan özünü. Dal xoşlanırsa qabaq. Vay, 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 vay. O bizim nəsildə böyük anekdot oldu Nazlı. Görürsün mü dəyərli vətənlərim? Görürsün mü? Deyirlər qabil söyür, söyür. Baxın. Nəysə, deməli keçək buradan baxaq, ruslar miqrantları döyür, əksəriyyəti Azərbaycanlıdır deyir. Döyürlər və Ukraynaya savaşa soxurlar. Bilirsiniz ki, Rusiyada qərar verdi, Ukraynada səfərbərlik qərarı. Rusiya 500 min adam, yarım milyon səfərbərliyə cəlb eləyir. Qışdır da, pusat hazırlaşırlar böyük hücumlara. 1 milyon dron vuracaq Moskvanı, 1 milyon dron. 1 milyon dron hazırdır, hazır. Öyə də radara da yaxalanmır, hamısı Moskvaya gedəcək. Bəli. Baxın. Necə döyürlər, baxın Zəki bəy, qarın içində. Necə döyürlər, baxın. Necə döyürlər, baxın, qarın içində cəmaatı, polislər, hamısını Ukraynaya savaşa aparırlar, hamısı miqrantdır, baxın. Qara milləti necə döyürlər, baxın. Niyə mənim vətəndaşlarım orada olmalıdır? Niyə bu boyda neft-qaz ölkəsinin insanları gedib orada döyülməlidir? Qarın içində Ukraynaya sabah, bax, Zəki bəy, bax, ay Zəki bəy, bax. Həli, bu al, sağlar. Bu ilham edir, dəmin namısını. Kim eləyəcək ki? Elədir. Hamısını tuturlar, döyüb aparırlar cəbhəyə. Ablavadır, bax. Ablava, səfərbəri ablavas. Elədir. Zorla, görürsün. Aparırlar şeyə, cəbhəyə. Zəki bəy, bu qazini qoşun bizə zəng etdi. Hali, qoş bir görü bir ürək sözlərini desin. Ay, 2 saatı keçib, danışırdı. Yekunlaşdıraq qazidən sonra. Hali, qoy qazı danışsın elə, oyla da söhbət et. Qazi bəyəkdən zəng elədi, mən götürəmədim. İndi mən zəng eləyirəm, o götürə bilmir. Deməli, bu arada görək bu nə xəbərləri idi ki, attılar mənə. Ramil Usubovla Faik Bircə, Viloş qrup, Nəmzə, Kəbəhə görəbələn. Buna efirə nümunəvi adamlar çıxırdı. Nəysə, bunların başını bura, mənasız şeylər çox göndərilir adama. Deyə bir Zəki bəy, baxa görə bu yeni ili hansı ölkədə keçirmək istəyirsiniz? Hə, cəmaat sonra yaxtarı bunlar yeni ildən danışırlar. Xəstədirlər onlar, valla. Deməli, son günlər sosial şəbəkələrdə Şuşada yeni il keçirməyin qiymətləri müzakirə olunubdur. Deməli, Turan Gentiklərin Şuşa Hotelində keçəcək yeni il gecəsi üçün qiymətlər 2500-3000 manat aralığında dəyişir. Gəlin, baxaq, iki nəfər yeni il keçirmək üçün
ölkədən kənarda haralara gedə bilər. Baxaq, yeni ili hansı ölkədə keçirmək? Şuşa oteli 2500-3500 manat. Keçək başqa. Tbilisi Gürcüstanda 30 dekabrdan 2 yanvara qədər 2 nəfərlik gediş istirahat eləmək ən bahalı oteldə gediş gəliş qiymətinlə bir yerdə 778 manat. Tbilisi'de 2 nəfər üçün 3 gecəlik otellərin qiyməti 80 manatdır. 80 manat Zəki bəy. Gör o. Nə acaba ucuz belə? 80 manatdan başlayır. Beləliklə təyyarə bileti və otel birlikdə 1000 manata çatdırılır. 80 manat 3 dəfə 8 21 210 manat. Bunu üzr istəyirəm. 3 dəfə 8 24. Ya 2 gün qalsan 2 dəfə 8 16. Deməli 3 gün qalacaqsansa 240 manat otel puludur. O 240 manatdan 777 deyək ki, təyyarə puludur deyək. Deməli keçək burdan Budapeşt Macaristan. Deməli 3 günlük istirahət 932 manat. Deməli oteldə 3 ulduzlu 4 ulduzlu otellərdə üçün 590 manat otellərin qiymətidir 3 günlük 1522 manat da yol. Yəni İlham Əliyev biletləri baha satır axı. Yəni amma Şuşadan ucuzdur ya, yəni qabil Şuşadan ucuzdur. Sən bax burada deyirəm, bax burada deyirəm, bax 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 bax. 3 günü bax bax baxaq bir dəqiqə. Finlandiya, Laplandiya, Finlandiya, nə Laplandiya haradı bilmirəm. Deməli 3 günlük istirahət 200 manat. Finlandiya. Finlandiya. Hələ yolu ilə bir yerdə 1420 manat. Yol bahadır da İlham Əliyevin yolu. Getdik. Roma, İtaliya. 3 günlük istirahətin qiyməti 5480 manat. İlham Əliyevin təyyarələrlə bir yerdə əgər hələ Roma təyyarəsinə minib ucuz getsəniz 1050 manat. 3 günlük istirahət. 3 günlük istirahət deməli Moskvada, Rusiyada 3 günlük 2 nəfərin istirahəti 1800 manat ən bahalı otellərdə 1800 manat. Deməli 50 manat ödəməklə otelin gününə 50 manat ödəməklə 3 günə təyyarə pulundan bir yerdə 1950 manat təyyarə pulundan bir yerdə. Praqa, Çexiya, Praqa çox gözəl yerdir ha, Çexiya. Elə bu Finlandiyanın paytaxtı idi da bu Laplandiya. Neyse Praga, Çexiya. Deməli 590 manatdır. 2 nəfərə 4 gecə qalacaq 590 manat. 4 gecə qalacaq. Hamısı bir yerdə 590 manat. Amma təyyarə ilə bir yerdə İlham Əliyevin təyyarələri bahadır. Azal təyyarə, deməli 242 manata başa gəlir. Deməli 1657 manat təyyarə puludur təkcə. 1650. Ancaq Gürcüstandan İtaliyaya 50 manada təyyarə gəlir, 50 manada, 40 manada. Məsələn, burdan Almaniyadan Türkiyəyə təyyarə aparır. 2 ay qabaq alsan bileti 30 dollara. 50-60 manada aparır. 1-2 ay qabaq bilet alanda. Belə nizafın alanda tez bazar 70 dollara, 70 euroya. Amma Azərbaycan... Bron eləyəndə ucuz olur da, bron eləyəndə ucuz olur. Budapeşt Macaristan'da dedim də, yəni 3 gün qalacaqsan, 3 günə 932 manat 5 ulduzlu otellərdə. Deməli, keçdi Tbilisində dedim. Yəni, dəyərlə vətən, gör, dünyanın harasında istəyirsən istirahat elə, ən baha yer 500 manatdır. 3 gün qalmaq, 4 gün qalmaq 500 manat, 580 manatdır. Manat. 580 manat da dollara çevirəndə 300 dollar eləyir. 300-350 dollar eləyir. Ya sual ortaya çıxır. Nədən Şuşada gedib qalmaq 3500 manatdır? İlham Əliyev məcburi deyirək nazirliklər. Hər nazirlikdən 50 nəfər getməlidir. Otelin sayına uyğun. İlham Əliyev, Mehriban Əliyeva deyir getməlisiniz. Məcbur. Və sağ. Qutardı getdi. Pul qazanır İlham Əliyev. Ağzına daş çağınız olsun İlham Əliyev. Nəsə qazin bircə dəqiqə. Bircə dəqiqə deyəli həmən üzr istəyirəm. Bir dəqiqə, qazinin qoşum, bəyək bir zək gəldi, ad boy verdim. Qazinin qoşum indi zəng gəldi, bir əzəm. Bizdə internet yoxdur, cəmat megabaytla qoşulur. Cəmat megabaytla qoşulur.
Salam abey, salam, ne dersin? Efirə verim mi yoksa? Verin, verin bey. Ha, buyurun, buyurun canlı yayında. Salam. Salam, akşamınız xeyirli olsun Qabil bey. Ve bizim hörmətli izləyicilərimiz. Mən Sadır rayonunun Dərəqorqud kənd sakini, ehtiyatlı olan ikinci dərəcəli Hərbəli Abbasov Cavanşir İmanqulov. Mənim polislər o söylediler, dişimi töktüler, bununla bağlı mən şikayetler çok çok sayı eləmişdim. Eləcə də bu uşaq bağçalarından şikayet eləmişdim sosial şəbəkələrdə İlham Əliyevə, nazirlərə. Ondan sonra bunlar bununla bağlı mənə intilib apardılar. İcra başçısı Elmir Bağurovun qurması idi bu. Çünki bu günləri səhər saat 11 tamamda İcra Nümayəndəsinin köməkçisi Atayev Rəsul mənə zəng elədi, bu uşaq bağçası başalladı. Ki şeydə, şəxsiyyət vəsifəm vaxtı keçir, qarşıda səs vermə gəlir. Gətir, dəyişir, siyahı var. Mən də subut elədim ki, mənim şəxsiyyət vəsifəmin dəyişilməsi 2000, hələ 30-cu ilə qədər etibarlıdır, 6 ilindən belə. Çox dəyərli, demə həmin zamanı Cinayət Axtarış Şöbəsi müdürü Qəhrəman Tağıyev və onun ətrafındakı Məhəmməd adlı şəxs yanındaydılar. Yəni mən getməliyim. Bilirəm ki, sənədim yerindədir. Elə bu zamanı bəy küçəyə çıxdım. Küçəyə çıxdığım boşu ilə söhbət edirdim. Bir də gördüm ki, Chevrolet Niva diyanı içindən 3 dəfə töküldü yerə. Mənim əllərimi mülkü geyimdə, əllərimi qollarımı qırdılar, oturdular maşına. Ümid adlı biri isə gəldi, girdi mənim evimə öz başına. Öz başına girdi evime, şəxsiyyət vəsiqəmi götürdü, telefonumu evden götürdü, evden narkotik koydu, silah koydu, granat koydu, bilmirəm. Mən özümü həyətə bırakmadılar. Məni oradan apardılar şöbəyə, çatan kimi bəy məni döydülər, təqqir elədilər, hamısı da mülkü kimdədir bəy. Məhəmməd adlı bir polis işçi mənə qayıtdı, dedi ki, sənin telefonla çəkəcəyik videoya, sən Əli Kərimli başda olmalı, bütün müxalifəti, cəhbəsəri, Qabil Məmmədovu, Məhəmməd Mirzəli və digər vəzifəli şəxsələ hamısı ünvanına küçə sürüşlərdə söhüş verəcəksən. Mən də dedim, mən onu edə bilmərəm. Mən niyə qura milləti söyməliyəm? O mənim öz millətindir. Niyə qura söyməliyəm? Yəni bunu sizə polis dedi, eləmi? Polis, icra hakimiyyəti nümayəndəsi, polis. Polis, cinayət axtarışları, polis Məhəmməd adlı şəxsdir. Rütbəsi bilmirəm, mülkü geyimdədir. Başdalar bəy, məni yerə çıxıb qolumu zarımı sıyırdılar. Baxdılar, təpi izləri, qolumu götürəb, alçaqlara baxırıblar, yenə sinəmə vırıblar, yeriyə bilmirəm şeymə. O zaman sonra bəy, mənə qayıtdır ki, şalvarımı çıxartdılar, kəmərim açdılar ki, sən bunu deyə bilmirsən, dedim yox. Şalvarımı çıxartdım, bir şampanski putuqa yedim, mənim üstünü otuzdurmağa. Bu zamanı Fuad Məmmədov polis rəisinin mavinə səs söhbət çatdı, gəldi girdi otağa ki, sizin başınız xarabdır. Siz bu vətəndaşlar nə istəyirsiniz? Niyə bunu zorlayırsınız? Mən dedim ki, sən zorlayıb, çəkib efirdə yayacaq. Böyle, bu nə deməkdir, nə qədər düzgünüdür? İcra başçı Elmir Bağırov oyunlar oynayır millətə. Mənim başıma bəy, bugünkü günü bu oyuna çıxır, Allah'a, Qurana and olsun. Mən and olsun namusuma, bax, burada namus and içirəm, şərəf and içirəm, and olsun namusuma deyirəm. Onların hamısının bir-bir sifəti yadındadır, onların hamısının arvad uşağını, arvad uşağını lütdüyüb sən qabanına qatacam. And olsun, onsuz da hökumət dəyişir. Onsuz da Putin öldü, ondan bir neçə sutka qabaq İlham Əliyev öləcək. Bax, deyirəm ha. Bax, mən deyirəm, yadınıza saxlayın. Yadınıza saxlayın o ilham üçün dəridən qabıqdan çıxanları, sizlər də əziz tamaşaçılar. Dəridən qabıqdan çıxanları ölkə daxilində, ölkə xaricində yadınıza saxlayın. Onların hamısını 50 min də olsa sayları, 100 min də olsa, onların hamısını axtalıyıb ölkədən rədd eləyəcəm. İndi sizə bir qərar göstərəcəm, görəcəksiniz. İngiltərədə qərar verildi artıq. İngiltərədə miqrantları Afrikaya daşıyırlar. Artıq biz də qərar verəcəyik. Afrika ölkəsindən kontrakt da bağlayacağıq. Mən dediyimi artıq İngilis həyata keçirir. Mən dedim, neçə illərdir deyirəm bunu, neçə aylardır, illərdir. İngilis artıq indi qərarı artıq verdi, danışıqlar etdi. Əvvəl nəyini yerdilər? Cəmidə hədirdilər. Sözüm indi ondan getmir. O rayonlarda var da o məmurlar, o İlham Əliyev üçün dəridir. Hamı tanıyır onları. Onların hamısı ölkəni tərk edəcək. 6 milyon insan gələcək ölkəyə.
onlar ölkəni tərk edəcək. Buyur bəy, biraz yekunlaşdıraq. Mən sizi sabah başqa vaxtda yenə qoşacağam sizi. Bilmirlərmi ki, bu göt verənlər bilmirlərmi ki, sən ölümdən qorxmayan oğlansan. Sən çıxıb bunu deyəcəksən. Bilmirlər. İlham Əliyev görmürmü babunu? İlham Əliyev dövlət təhlükəsizlik xidməti görmürmü burada? Sən pusat burada desəydin ki, məsələn, iki nəfər bir avtomat gizlədibdir. Mən onu bilirəm, avtomat gizlədib. O avtomatın lüləyini kimi İlhamın danla soxacaqlar ya hansısa bir məmurun danla soxacaqlar. Sırası onu maskalar gedəcək. Yəni bizi izləyirlər. Və nə tər olur elə sizi polis şöbəsinin rəisinin adamı, icra başçısının adamı sizi soyundurur, butulkanın üstündə otuzdurmaq istəyir, zorlamaq istəyir. Sizi döyür, bədəniniz şirküt eləyiblər, gömcöydü, gizir olmuşsunuz, qazisiniz, Qarabağ qazisisiniz. Bunu görmür mü hökumət? Ayıb deyilmi bu? İlham Əliyev bundan böyük xəyanət olarmı? Bəy, İlham Əliyev özü də baxır da, yəni kördü. Heç mənə zəng gəlmir ki, valla gəlin mənə evimi, ümid adı polis girib içəri, bəlkə mənə evimi narkotik qoyub, mən çöldə saxlayıb aparlar, bəlkə mənə granat qoyublar, bəlkə silah qoyublar, heç kəs bəy yaxın gəlmir. 102-yə zəng, neçə və zəng edibsiniz? 6 dəfə. Qeydə alıblar, zəng edib, gəlib yoxlayan yoxdur, bəlkə mənə evimi narkotik qoymuşsan, granat qoymuşsan, silah qoymuşsan, mənə özümü götürüb aparmışsan, sən... Əlində heç bir sənət yox, öz başı məni evmə soxulmuşsan, sən məni küçədən harbusuz, insan oğurluq eləyirlər bunlar. İnsan evmələr tapdalanır mən tərəfdə. Bəy, belə adamları bilsin, hər rayonda var da belə siyasi əqidəsi olmasa da laf belə haqqı üçün, adicə siyasiyyəti qoyun qırağa, haqqı üçün mübarizə aparan adamları belə sözünü deməyən çəkinmən. Bilsin, ağarmaq lazımdır. Donuzda yaxşı gəlir var. Azərbaycanda donuz fermaları olacaq da, indi də var, zaten gələcəkdə də olacaq. Bax, hər rayonda donuz ferması da olacaq, qoyun fermaları, cüyür fermaları, maral fermaları, dəvəquşu fermaları, hər cürə ferma var, Avropada da elədir. Bax, o donuz fermalarında qapalı vəziyyətdə donuz ferması olmalıdır. Qapalı. Giriş-çıxış ancaq propiska ilə olmalıdır. Bax, belə oğlanları o donuz fermasına rəhbəri qoymaq lazımdır. Rəhbəri, belə olanlar, 2 nəfər, 3 nəfərdə bayaq axrana ilə. Və o rayonun, həmən rayonun götverənlik eləmiş icra başçısı, mavinləri, arvadları, qızları, gəlinləri, hansısa rəisin, 5-10 nəfər belə qan içən var da. Qabil, bu gecə yatmazlar onlar sənin bu söhbətindən. Onu donuzların altını təmizləmək. Öz elə yox, köhnə üsuldan, biri var təzə üsul, avtomatik olardı hər şey, knopka ilə, ya... Lapatka vedrə ilə, o ucunla, əllərlə təmizlətdirməlidir. O donuzun poxunu. Donuzları çimizdirmək, donuzları nəmin sığallamaq, hər şey qaşımaq. Yəni, bax, gələcəkdə belləmək lazım. İcbar iş, məhkəmə qərar verir, və cinayətinə görə 10 il işləyəcək bu. 10 il çörək veriləcək sadəcə olaraq, yeməyə işləyəcək. Necə ki, cəbhəçilərə veririk. Necə ki, o günlər xanımazda da hamısında iş kəsirləri, neçə nəm, neçə 100 saat, neçə 1000 saat. Və salam, belə eləmək lazımdır. Dəyərli həmvətənlər. Buyur bəy, yekunlaşdıraq. Yəni, mən burada... Elmir Bağura, ümumiyyətlə, 46 kəndi var bəy, satılının, körtə uşaqları Allah'ın üzrün bəy, baxçaya gedmirlər, Quran anlıyorsan. Müdürlərlə tas alır. 46 min buradan alır. Götürüb şəhidin atasını Əhmədov familiyyətlə. Geyrəm, dos xidmətindən bəy işdən çıxartdı, getdi faizə pul verən poştun müdürün getdi qoyduğuna. 100 min manat pul alıb qoyub bir yerə dos xidmətinə ki, buradan ayda mənə 50-60 manatda buradan pul çatdır yine. İndi bu iki gün mənim görməmi səbəbləri icra başçısı. Uğraşdıra bağlı. İcra başçısı mənim bugünə qoyulma. Siz hansı rayonlarsınız? Saatlı rayon. Adadeynən dana, İlhamın götünə girmək istəyirlər. Axı, Əli Kərimli də Saatlıdandır. Ona görə olaraq qan içən veriblər də, qan içən məmura. Bax, İlham Əliyevin qisas aldığı rayonlar, Ağdam rayonu 1, Qazax 2, Cəllabad, Lənkaran. Dər var ki, İlham Əliyevdən qisas aldı. Əli, əli, əli.
Deməli, bəy, oldu bəy, mən sizi yenə də qoşaram, bir də özlərini yaxşı apaq, xayş eləyirəm orada denən ki, həyat yoldaşınıza, o da bizim bacımız. Yəni, sizin başınıza bir şey gəlsə, gətirsələr, nömrəmiz adını qoyun evə, bir yerə yazın, ola bilər, telefon da alırlar əlizə. Yoldaşınız zəng eləsin, efirə qoşulsun. And olsun Qurani kərimə, and olsun Allaha. Onların arvad uşaqlarla, ailəsinlə, hamısından bir yerdə o saatının nə qədər oğrəşləri var, hamısını bir-bir tanıysan. Hamısını sən sərəncamına verəcəm. Donuz fermaları da açacam, onu da sən rəhbərini də sən qoyacam. Bütün onun nə qədər var, hamısını donuz xanaya basacaqsan. Oldu. Əlində bab elə at qamçısı, ha, at qamçısı. Bab elə. And olsun, eləməsəm oğraşam. Dəyərli vətən, satılanın rəhbərləri, o polis, molis, o bir polis yaxşı idi, sağ olsun. O görsən, yaxşı polis də var, rəis mavini deyir, gəldi, məni zorlamağa qoymadı, Zəki bəy, fikir versəm. Ali, deməli, polis Ali, rəisinin Ali. Mavini yaxşı adamdır, gəlib deyir, zorlamağa qoymadı məni. Görürsün, yəni, mən? İnsani cəhətdən yanaşıb da, əsl insani cəhətdən yanaşıb, halal olsun. Bilir halal ki, olsun. Bilir ki, bu qazi, o optin adamdır, bilir ki, bu qazi çıxıb sözünü deyəcək, sınmayan oğlandır, nə sındırmaq istəyirsin? Bu nədir o günü? Şəhid olub. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bəcə? Türkiyə Silahlı Qüvvələrinin 6 hərbi qulluqçu şəhid olub. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, hadisə İraqın şimalında terror hücumu nəticəsində baş verib. Belə ki, bu gün Pəncəkirid əməliyyatı bölgəsində Türkiyə ərazisinə soxulmağa çalışan terrorcularla baş verən qarşıdurmada 6 hərbiçi qəhrəmancasına şəhid olub. Biri isə yaralanıb. İlkin məlumata görə, qarşıdurmada 13 terrorçu zərərsizləşdirilib. Bölgədə əməliyyat davam edir. Müəyyən edilmiş hədəflərə qarşı qəfil hava əməliyyatları da həyata keçirilir. Türkiyə niyə yalanla danışır? Bax, bu ermənilər kamera sistemi eləyib də, Qazaxdan tutun Sədərəyə qədər. Ən böyük sərhədimiz erməni iləndir. Bir də İranlandır da. Hamısını kamera sistemi eləyibdir. Mən başa düşə bilmirəm. Erdoğan, sən bu sərhədi kamera sistemi eləyənməmisən mi? Bütün gecə sənin dronların 24 saat göydən çəkmirmi? Sputnikdən yerdə qəzet oxumaq olur. Nə tər olur, gəlib səni kimi profesional bir ordunu vurub dağıdırlar 6 nəfər. Ay qabı, qışdı, dronlar uça bilmir. Qışdı, qabı, dronlar uça bilmir. Bəli, dronlar, İlham Erdoğanın o dronları qışda uça bilmir. Görürsünüzmü? Mən deyəndə ki, o dronlar yararsızdır. Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım, baxın, balasını 68 mana geyindən fərlə atanın sevin. Bir dən baxın, bir balama düz 68 mana pul qoymuşam. Bir dən muhtqasına, bir dən gözəlliyinə baxın, dostlar. Bir dən baxın, bu nəhqabısına baxın, göz nə qəşəyir. 68 mana. Siz Allah, bir araşır mənim balama. Qaşı deyə. Qəşəydəm amma. 68 manada 68 manada balasını geyindirən kasıb balası. Bala necə sevinir, ata necə sevinir. Adamın az qalır gözü dola. Allah bəlanı versin İlham Əliyev. Sən vətən xaini yaxşı şeyin arı. Ləli kərimi batır deyə özün təmiz. Necə ola bilər axı? Xalq görür deyir. Nələrsə də eləyib də orada separatçı var idi, indi yox idi. Nə oldu Əli Kərim? İndi gəlirlər, qərar verildi. İndi nə qarayacaqsan? İlhamı necə tərifləyəcəksiniz? Necə don geyindirəcəksiniz? Qutarın nə valla hə? Elə bil ki, sizin bir belə pisimasın, bir Şəmsi Səmədzadə kimsin kadrınızı, zadınızı çəkiblər. İstədiyi kimi danışdırırlar. İkinizdən qeyrət axır, bilirəm. Damaranızdan qeyrət axır. Elə bil ki, bilirəm ki, sizin daxiliniz qeyrətdir. İstəyirsiniz azad olsun, istəyirsiniz, amma sanki diliniz başqa şey deyir, dedizdirirlər. Deməli, Zelenski hal-hazırda deyib ki, istəyimizə nail olmağa çox az vaxt qaldı. Zəki bəy, bitirək efiri. Bitirək efiri. Yəni, əzəmə, mövzularımı heç tamamlaya bilmədim, amma bitirək efiri. Bitirək, həli. Yəni, heç kim ruhdan düşməsin, həqiqətən də. Yəni ki, hər şeyin, hər bir qaranlığın işıqlığı var. Bunu başa düşmək lazımdır. Ona görə də ruhdan düşməməliyik və əsas odur ki, ümumi birliyə gəlmək lazımdır və o proqramanı ortalığa qoymaq lazımdır ki, hamı onun ətrafında birləşib
bu PPK'nın Yezidi Kürt komandasına, Rus'un tulası İlham'a karşı, bu rejime karşı mübarize bir dəfə qalxaq, ama bu rejimi yıxaq bir dəfə. Da 10 dəfə qalxmaqla hamı təpəsi qapazisi söhbət olmasın. Bir dəfə. Ona görə də hazır olun. Yani sağollaşırıq əlbət ki, qabil də sözünü desin. Tural bəy düzdür, miting aksiya deyir. Aksiya zad olar xırda miting. Mən bir dəfə qaldıracağım xalq. Bir dəfə deyəcəyik. Bircə dəfə. Elə. İnqilab deyəcəyik. İndi ola bilər aksiyolar, xırda miting olar, dəstək olar belə. Amma bir dəfə inqilab deyib qaldıracağıq. Hələ yox. Bircə dəfə qaldıracağıq. Onunla da azad olacaq. Ölkə daxilində, ölkə xaricində ona zəmin yaranan anda Amerika, biz baxacaq qərb, hər şey hazırdır. Mesaj gələcək, biz həll edəcək. Dəyərli mədənəm, dəyərli soydaşlarım, hər birinizə təşəkkür edirəm. 2 saat yarımdan artıq danışdıq. Mən dərman baxdım da gəldi, dərmanım da içməliyəm. 2 gündə dərmanım içim. Yəni, mənim bilirsə, dişimdən mikrob, həm mikrob var, həm mədəmdə qastrit var. Birinci mikrob öldürürlər, sonra qastriti malicə eləyəcəklər. Bu, mədədən asid gəlir. O, eləməyim, asiddir, gəlir. Sadəcə, o, bəlğəm yaranır, gəlir, səs tellərimi qoruyur. Asiddən qoruyur. O asiti de, asit de o gastritten əmələ gələn şeylərdir. Ona görə sadəcə əslində qaz həkim deyə çox danışma, belə eləmə. Bu tam sağalsın da tam sağalsın. Amma ki yenə də sağalır, yenə də işimizi görür. Allah canı. Allah sizi də salamat eləsin. Hər şey yaxşı olsun. İnşallah hər şey yaxşı olacaq. And olsun Allah. Hər evdə əməliyyat olası adam var. Mənim də evimdə var. Hər evdə problem var. Mənim də evimdə var. Hamımızın dərdi var. Hər canda problem var. Mənim də canımda var. Hamıda var problem. Hamımız istəyirik Azərbaycan azad olsun. Azərbaycan azad olsun. Bu Zəki bəy, bir ayağımız buradadır, bir ayağımız o belə dünyadadır. Ölüm qaşdan gözün arasındadır. Niyə görə bu? Öz vətənimiz dura-dura, dədə-baba, ulu nə min illərə dayanan vətənimiz. Biz gəlib ölüb buralarda qalmalıyıq. Yəni, gör, nə qədər adam mühacirətdə öldü, dünyasını dəyişdi. Məhəmməd Əmir Rəsulzadə kimi kişinin qəbri qalıb Türkiyədə. Uzun sözün qısası dəyərli həmvətənlərim. Allah Taala dualarınızı da əskik eləməyin, mübariz oğlanlarda. Bəd dualarınızı əskik eləməyin Əliyevlərdə. Nəysə, möhkəm olun, sağ olun, salamat qalın. And olsun Allah emanət. İnanın Allaha. Mart ayı Rusiya seçim qabağı. Seçim qabağı, bugün Amerikada dedi, inqilab gözlənilir Rusiyada. Amerikada dedi, inqilab gözlənilir Rusiyada. Ya seçim qabağı, ya seçim sonrası. Elə bilməyin, ey xalq elə. Orada da müəyyən qüvvələr var, inqilaba qaldırası. Seçim qabağı, seçim sonrası. Bak, Mart, 17 Mart, ya Mart ayı dönüm ayı olacaq. Narahat olmayın, gözəl ayı olacaq. Bəlkə də, necə deyim, azadlığımız ilə mart ayında olacaq. Sağ olun, salamat qalın. Zəki bəy, sağ olun. Allah emanət. Allah emanət.